Əli bəy, parlamentin buraxılması üçün hüquqi şərait vardırmı? Sevinç xanım, parlamentinə hüquqi əsasla seçilməyib. Çox şanssız parlament oldu. Nə də buraxılması indi hüquqi əsaslarla baş vermir. Seçilməsi ilə bağlı məsələ aydındır. Hətta ATƏT belə həmin seçkiləri 2015-ci ildə müşahidə etməkdən imtina etmişdi. ATƏT də boykot etmişdi. Azərbaycan müxalifəti tam olaraq boykot etmişdi həmin seçkiləri. Və bütün beynəlxalq hesabatlarda 2015-ci ilin parlament seçkiləri tam rəqabətsiz şəraitdə keçirilmiş, müxalifətin qətiyyən təmsil olunmadığı və xalqın rəyini ifadə etməyən seçkilər kimi qiymətləndirilmişdi. İndi onun buraxılması zamanında bütün hüquqi prosedurlar pozulur. Konstitusiyada parlamentin buraxılmasının hüquqi mexanizmi bu son dəyişikliklərdə müəyyənləşib. 98-1 maddəsində prezidentin deməli 3 halda parlamenti buraxması nəzərdə tutulub. Bir hal Nazirlər Kabinetinin tərkibini 2 dəfə ardıcıl təsdiq etməyəndə, ikinci halda Ali Məhkəməni, Milli Bankın, Konstitusiya Məhkəməsinin tərkibini yetərli sayda təsdiq etməyəndə parlamenti buraxa bilər prezident və üçüncü halda parlament fəaliyyət qabiliyyətini itirəndə, yəni fəaliyyət öz vəzifələrini həyata keçirmək iqtidarında olmayanda prezident onu buraxa bilər. İndi deməli, baxırlar, heç bir hüquqi əsas tapa bilməyiblər, həmin o üçüncü hala yerləşdirmək istəyirlər ki, Azərbaycan Milli Məclisi bu şəraitdə öz səlahiyyətlərini Konstitusiyanın 94-95-ci maddələrində müəyyənləşib parlamentin görməli olduğu işlər, səlahiyyətlər. Deməli, həmin səlahiyyətləri deyirlər ki, biz bu şəraitdə yerinə yetirə bilmərik. Və ən maraqlısı odur ki, deməli, bu parlament buraxılmamışdan qabaq bir iclasda 20 neçə məsələyə baxıb bir neçə saatin içində həll eləmişdi. O cümlədən dövlət büdcəsi kimi olduqca vacib məsələ ilə bağlı. İndi çox absurd bir vəziyyət yaranıb. Açığı, çox insafsız davrandılar bu parlamentə təyin etdikləri adamlarla. İndi onları təyin eləmişdilər, bu qədər hörmətsiz eləmək də düzgün deyildi. Onlara dedizdirdilər ki, biz işləmək qabiliyyətində deyilik. Faktiki bugün yazdırdıqları onlara qəbul etdirdikləri, özə yetkiliklə qəbul ediblər. Həmin o deməli müraciətdə deyirlər öz dilləri ilə ki, biz prezidentin islahatları ilə ayaqlaşa bilmirik. Faktiki deyirlər ki, biz o islahatlara yaraşmırıq artıq. Bəs icra hakimiyyətində islahat gedir, Nazirlər Kabinetində islahat gedir, bələdiyyələrdə, hüquq mühafizə orqanlarında islahat gedir. Lazımdır ki, qanunvericilik qollarında da bu islahat keçsin və parlament daha çevik olsun, daha effektiv olsun. Bunu özlərinə dedizdirirlər, təsəvvür edirsiniz. Və özü də bunu heç gəlib İlham Əliyevin onlarla danışmağına da ehtiyacı olmadı. Məsələn, mən xatırlayıram ki, o vaxtı deməli, Rəsul Quliyev istifa verəndən sonra o zamanki seçkilər əlbəttə saxtalaşdırılmışdı. Amma spiker seçilməkdən ötürü ayrıca qrup toplantısı olmuşdu yapın. Orada Heydər Əliyev xeyli çətinliklə adamları inandırmışdı. O zaman yapın rəhbərlərindən olan Ziya Bünyadov etirazını bildirmişdi. Yəni, o adamları inandırmaq üçün o yapın birinci tərkibini Heydər Əliyevin özünün adamlarla danışmağı lazım gəlirdi. Həmin o parlament üzvləri ilə. İndi heç nəinki İlham Əliyev bunlarla danışmadı, sadəcə çağırıb Əli Əhmədova tapışıq verib, Əli Əhmədov həmin o ismarışı bir kəlmə çatdırmaqla deməli parlament özü haqqında hökm verdi ki, biz iş qabiliyyətimizi itirmişik. Təsəvvür edirsiniz, bu çox ağır bir hökmdir. Biz fəaliyyət qabiliyyətli deyilik, biz öz fəzifəmizi yerinə yetirmək iqtidarında deyilik. Bugün onu yazdılar. Amma orada hüquqi prosedurlarda problemlər var, ona görə də İlham Əliyev də bunu başa düşüb Konstitusiya Məhkəməsinə müraciət edib rəy verməkdən ötürü. Yəni, formal olaraq məsuliyyəti Konstitusiya Məhkəməsi və parlamentin özü ilə bölüşür. Aydın məsələdir ki, parlamenti vaxtından əvvəl buraxmağa məcbur edən İlham Əliyevin özüdür. Yeni seçkilərin keçirməsi ondan gəlir və ona görə də belə tələsik həyata keçirdirlər. Təsəvvür edin ki, Konstitusiya Məhkəməsi bir ay ərzində buna baxmalıdır, amma bugün müraciət olunub, artıq ayın 4-nə Konstitusiya Məhkəməsi baxacaq belə bir vacib məsələyə, heç hazırlaşmağa ehtiyac duymuyorlar, elə hazırdırlar, demək olar ki. Deməli, ayın 4-də Konstitusiya Məhkəməsi də baxacaq. Bunların hamısı o deməkdir ki, hökumət tələsir və hüquq ən axırıncı yadlarına düşən bir məsələdir. Açıqı, mən o tərəfindən narahat deyiləm ki, parlament vaxtından əvvəl yeni seçkilərə
deməli sövq edilir. Əslində belə mexanizm olmalıdır. Və o konstitusiyanın təfsirində bu şəraiti yaratmaq lazımdır. Hətta olmasa da onu genişləndirilmiş şərlə o yaratmaq lazımdır. Bütün dünyada parlamentin vaxtından əvvəl seçkilərə getmək imkanları olmalıdır. Bizdə də olmalıdır. Məncə problem onda olmalı deyil. Bu saat bizim hüquq şahsları o məsələnin üzərində çox israr edirlər. Əslində bu yaxşı bir presidentdir. Deməli, əgər İlham Əliyev narazıdırsa parlamentdən, parlament vaxtından əvvəl seçkilərə getməyə məcbur olur. Bu deməkdir ki, sabahları yenidən deməli, Azərbaycan xalqı İlham Əliyevi yaxud başqa bir dövlət başçısını inandıra bilər ki, təzədən seçkilərə getmək lazımdır. Bu president yaradır əslində ki, deməli, parlament öz vəzifəsini yerinə yetirməyəndə o yeni seçkilərə gedə bilər və bu bütün dünyada qəbul edilmiş normadır. Məncə əsas məsələ bu olmalı deyil. Hərçənd ki, konstitusion prinsiplərə əməl etmək də həddindən artıq vacibdir. Ona əməl eləyə bilmirlər. Onu daha səliqəli, konstitusiyaya, qanunlara daha uyğun həyata keçirmək olardı. Onu da etmədilər. Yəni artıq o qədər özlərini hüququn üstündə sayırlar ki, imitasiyaya da ehtiyac görmürlər. Yəni Əlbəttə. Konstitusiya məhkəməsi Mən üzr istəyirəm, mən mikrofonumda problem var idi. Yəni 2 gün sonra artıq Konstitusiya məhkəməsi öz qərarını verməlidir və siz burada Konstitusiya məhkəməsinə bir hüquqşünas kimi nələri deyərdiniz və nələrin nəzərə almasını tələb edərdiniz? Konstitusiya məhkəməsi üç növbədə konstitusion prinsiplərdən dəqiq çıxış eləməlidir. Konstitusiya məhkəməsi bu müraciəti geri qaytara bilər ki, hələ ki Milli Məclisin öz səlahiyyətlərini yerinə yetirə bilməməsi halı müşahidə olunmur. Yəni, əgər Yeni Azərbaycan Partiyası o situasiyanı yaratmaq istəyirsə, onun üçün doğrudan da çalışmalıdır. Məsələn, deputatlar mandatından kütləvi şəkildə imtina eləməlidirlər. Orada çünki konstitusiyada birbaşa yazılıb ki, hazırki şəraitdə aradan qalsa da deməli bu səbəbləri aradan qaldırmaq mümkün olmamalıdır. Yəni, o parlamentin işinin bərpası, o funksiyalarını yerinə yetirməsi mümkün olmamalıdır ki, o qərar verilsin. Amma bunlar sadəcə yığışıblar, deyirlər ki, biz artıq öz vəzifəmizi yerinə yetirə bilmirik. Bu yetərli deyil. Konstitusiya məhkəməsi hüquqa əməl eləmək istəsə, qaytarmalıdır ki, o müşahidə olunmur. Hal-hazırda 98 birinci maddənin əlamətləri yoxdur. Və ondan sonra yapın yenidən imkanı var ki, bir müddət gecikərlər, problem deyil. Deməli, onlar üzvlərini mandatdan imtinaya sövq eləyərlər. Onlar kütləvi şəkildə mandatdan imtina eləsələr, parlamentdə deputatların sayı qalar 30-40 nəfər. Bəli, bu onlar obyektiv səbəb artıq ki, parlament toplana bilmir və öz konstitusion vəzifəsini 94-95-ci maddələrlə həyata keçirə bilmir. Bu, hüquqa daha uyğun olan bir davranış olardı. İnanmıram açıqı, vaxt dirmək istəmirlər. Sürətlə tezbazar 90% ayın 4-də müsbət qərar çıxardacaqlar, 5-də, 6-da da İlham Əliyev yeni yəqin ki, seçkiləri təyin edəcək. Əlbəttə, bu qaçaqaç nə ilə bağlıdır? Yəni, bir tərəfdən Yəni, noyabrın, gələn il 2015-ci ildə seçilmiş parlamentdir bu və gələn il artıq noyabr ayında yeni seçki olmalıdır. Yəni, bunu təxminən 11 ay yaxud bir neçə 10 ay ertələmək nədən ötürüdür? Və sizcə bu aylar hakimiyyətə nə verir, iqtidara nə verir? Mən bilirəm ki, siz keçən müsahibənizdə məhz müxalifətlə bağlı demişdiniz ki, müxalifət güclənir, sosial bazası daha da artır. Lakin bundan başqa Yəni, sizcə, axonsuz da noyabrda da vəziyyət dəyişməsəydi, yəqin ki, Milli Şura yenə də baykot qərarını qəbul edəcəkdir. Yəni, bu baxımdan, məhz AXCP-nin, yaxud Milli Şuranın iştirakı baxımdan bəlkə də fərq olmayacaqdır. Lakin bu ertələmək hakimiyyətə nədən ötürü lazımdır? Bilirsiniz, seçkiləri qabağa çəkirlər və bunun əsas motivi onunla bağlıdır ki, uzun müddətli sabitlik yoxdur ölkədə.
onlar bilmirlər ki, nəinki bir il sonra, 3 ay, 4 ay, 5 ay sonra ölkədə vəziyyət necə olacaq? Açıqı biz də bilmirik. Ölkədə vəziyyət çox qeyri-sabitdir. Yəni, çox asanlıqla hansısa bir sosial səbəbdən gözlənilməyən hadisələr baş verə bilər. O cümlədən coğrafiyamızda qeyri-sabitlikdir, açıqı. Cəmi bir neçə həftə bundan qabaq, məsələn, İranda çox ciddi hadisələr baş vermişdi. O hadisələr bir az da məcrasından çıxsaydı, Azərbaycanı çox ciddi şəkildə təsir altına sala bilərdi həmin hadisələr. Və heç kim bilmir ki, yenə də İranda da qeyri-sabitlikdir. Ondan bir az əvvəl İraqda gördük nələr yaşandı. Rusiyanın özündə də heç vəziyyət sabit deyil və Rusiya-Qərb münasibətlərində ciddi gərginlik var. Bu faktorlar var ki, uzun müddətli sabitlik yoxdur və İlham Əliyev 5 ay, 6 ay, 1 il bundan sonra ölkədə vəziyyətin necə olacağını dəqiq bilmir. İndi fürsət var ikən, 1 ay, 2 ay proqnozlaşdıra bilirlər ki, bu vəziyyəti saxlaya bilərik, bu vəziyyətdə keçirmək istəyirlər. Bu bir faktordur. İkinci faktor odur ki, deməli, bu Malta işi artıq hər əlamətindən görünür ki, Azərbaycana doğru irəliyir. Bilirsiniz, xeyli müddət ki, onsuz da Azərbaycana beynəlxalq sanksiyalarla bağlı müzakirələr gedir. Ən müxtəlif deməli, platformalarda, Avropa Parlamentində bu müzakirələr gedir, Avropa Şurasında gedir, Amerika Kongresində bir neçə dəfə, Helsinki Komissiyasında belə təşəbbüslər olub. 19 oktyabr mitingindəki polis zorakılığı və işgəncədən sonra bu məsələlər təzədən aktuallaşır. Artıq demək olar ki, bütün qurumlarda Azərbaycana ünvanlı sanksiyalarla bağlı müzakirələr gedir. Və Malta işi ilə üst-üstə düşüb, bu da ciddi beynəlxalq baskılara səbəb ola bilər. Və nəhayət, İlham Əliyev görünür ki, Rusiyanın istəyi ilə bu aralar həddindən artıq çox ciddi şəkildə staf qeydirlər Rusiyanın himayəsinə və görünür ki, Rusiyanın istəyi ilə çox ciddi anti-Avropa bəyanatları verdi və bunun da beynəlxalq nəticələri ola biləcəyindən narahatdılar. Və özləri açıq da deyirlər ki, beynəlxalq təşkilatlar hər hansı bir formada prosesə müdaxilə etmədən, onlar prosesə müdaxilə eləmirlər, onlar əsasən qiymət verirlər. Amma hökumətin öz ağlınca beynəlxalq təzyiqlərin artması da gündəmə gələ bilər və həm sanksiyaların gündəmə gəlməsi, həm beynəlxalq təzyiqlərin gündəmə gəlməsi, həm Malta işi ilə bağlı ortalığa çıxan kompromatlar, çıxması ehtimal olunan, başqa şeylər də çıxa bilər. Heç kim bilmir, biz onların nələr elədiyini bilmirik ki. Onu dünyanın böyük dövlətlərinin bəlkə kəşfiyyat orqanları bilir, bəlkə hansısa başqa araşdırmacı təşkilatlar bilir, amma biz onun detallarını bilmirik. Bəlkə bunların başqa narahat olduğu məqamlar da var və bunun hamısını bir yerə toplayanda bu sosial-siyasi gərginlik, xalqın barıt çəlləyinə bənzəməsi, hökumətdən narazılığın hər zaman sosial partlayış həddinə qədər gəlib çıxma ehtimalı və o cümlədən regionda və ölkədə qeyri-sabitlik və gözlənilən o beynəlxalq təhlükələr hökumətə narahat edir və deyirlər ki, aha, bir-iki aylıq fürsət varsa, tez biz seçkiləri keçirdək, xalqın boynuna qoyaq ki, artıq siz filan kəsləri seçdiniz və bir müddət seçki olmasın, artıq biz rahat şəkildə öz korrupsiyamızla məşğul olaq. Bu, əsas faktordur. Yardımcı faktor da var ki, açılıb, indi bunu demək biraz adam buna utanır. Bütün hamıla, xalqımız adına ümumiyyətlə. Amma təəssüf ki, bu belədir. İqlim şəraiti bizdə müəyyən adamların siyasi fəallığına təsir göstərir. Biz bunu, məsələn, dekabr ayının 15-də yanacağın qiymətinin qalxması ilə bağlı keçirdiyimiz mitingdə müşahidə elədik. 2013-cü ilin dekabr ayının 15-də biz bununla bağlı miting keçirdik. Hava yağmurlu idi və bizim adi qaydada keçirdiyimiz mitinglərdən də xeyli zəif oldu. Baxmayaraq ki, yanacağın qiymətinin artırılmasına qarşı bir sosial tələblə keçirilirdi həmin miting. Ona görə bu faktoru da nəzər alıb hökumət ki, imzaların toplanmasında, kampaniyanın aparılmasında, mitinglərin keçirilməsində bütün bu düşsün yanvar ayının ərzinə. Yəni, elə planlaşdıracaqlar ki, bu qrafiki təqribən yanvar ayı ərzində o təşviqat müddəti düşəcək. Cəmi 21 gün təşviqat müddəti var. Həmin o təşviqat müddəti də çox güman ki, elə planlaşdıracaqlar ki, dekabr ayında imzaların toplanması və yanvar ayında təşviqat müddətinin olması nəzərdə tutulacaq uzaqbaşı fevralın əvvəllərində. Bax, demək, qışın o ən sərt vaxtlarında. Bu da xalqa qarşı bu hiylənin bir elementidir. Bax, bu faktorlara görə tələsirlər. Əli bəy, amma digər tərəfdən son həftələr ərzində biz
Ramiz Mehdiyev istefa göndərilməsi, yaxud Əli Həsənov işdən çıxarılması, zərərsizləşdirilən oliqarxlar. Sizcə bu da erkən seçki keçirmək qərarına təsirləndiribmi? Yəni onların əl-qol atması, müqavimət təşkil etməsi, müxalifət təşkil etməsinə yol vermə və bunu ertələmək üçün bu baxımdan bu seçki bir qabaqlayıcı tədbir ola bilirmi? Yəni siyasi müxalifətdən yox, daxili müxalifətdən qorxu. Açığı hazırda ölkədə o dərəcədə avtoritar rejim formalaşıb ki, o sadaladığınız adamların heç birinin müqavimət qabiliyyəti yoxdur. Ümumiyyətlə, o adamların İlham Əliyevə, hər hansı bir idarə etməyə müqavimət göstərəcəyini düşünmək lazım deyil. Sadəcə, vəzifədə olanda təbii ki, onlar öz çevrələrinə üstünlük verirlər. Əvvəlki tərkib seçiləndə yəqin ki, Ramiz Mehdiyevində, Kəmaləddin Heydərovunda, başqa o zamanın nüfuzlu figurlarının da əhatəsi parlamentdə yer alıb bilir. İndi bu adamları yəqin ki, təmizləyəcəklər. Amma bu günləri onların hansısa müqavimətindən söhbət getmir. Görürsünüz, mən dedim axı, bir uzarılan bir ismarışla o boyda parlament bir mənalı şəkildə çıxıb yekiliklə qərar verir ki, yox, biz iş qabiliyyətimizi itirmişik, bizi dəyişmək lazımdır, biz sizin islahatlarınıza kölgə salırıq, biz sizin vitrininizə layiq deyirik. Bu cür özlərinə aşağılayıcı münasibəti qəbul edirlər. Orada kim müqavimət göstərəcək ki? Müqavimət söhbəti açığı yoxdur. Amma tərkibin daha çox məqamdan istifadə edib, məhz Paşayevlər klanının istədiyi kimi formalaşması istəyi var, əlbəttə. Bu belə də olacaq. İndi artıq əslində islahat deyirlər. O islahat nədən ibarətdir? Niyə onu biz görmürük? Bunların gözündə bu islahat görünən şey nədən ibarətdir? Sadəcə bütün hakimiyyətin, həm icra hakimiyyətində, həm nazirlər kabinetində, həm indi 23 dekabrda bələdiyyələrdə, həm parlamentdə bir klanın əlində cəmləşməsindən gedir. Burada bunun adını bunlar islahat qoyublar, belə dəbdəbə ilə də təqdim edirlər, cəmaata da minnət qoyurlar, hansı islahatdan söhbət gedir? Məhkəmədə hansısa bir pozitiv düzəliş olub, dəyişiklik olub, nazirlərin işində hansısa bir pozitiv dəyişiklik olub, icra hakimiyyətlərinin işində dəyişiklik olub, həmin korrupsiyadır, həmin rüşvətdir, həmin qanunsuzluqdur, polisin işində hansısa bir pozitiv dəyişiklik olub, arasında olub bu dəyişikliklər. Heç yerdə islahat yoxdur. Bu islahat adı ilə təqdim olunan şeylər əslində kadr dəyişikliyidir və bu kadr dəyişikliyi də hansısa prinsiplərində baş vermir. Sadəcə əvvəlki mövcud güclü klanın nümayəndələri indi Paşayevlərə bağlı adamlarla dəyişdirilir. Bu qədər. İndi parlamentdə də bunu belə eləyəcəklər. Siyahının əsas ağırlığı əlbəttə ki, Paşayevlər klanına bağlı olan adamlardan ibarət formalaşacaq. Xırda istisnalarla əsasən onların siyahısının əsasında yeni parlament formalaşacaq. Əlbək, yeni parlament formalaşacaq. Sizcə bu yeni parlamentin təklifi ilə bağlı artıq cəmiyyətdə müxtəlif çağırışlar səslənməkdədir və bununla bağlı Milli Şura da dünən öz bəyanatını verdi, öz təkliflərini səsləndirdi. Mən bu bəyanatla bağlı isə sual vermək istəyirəm. Bu bəyanatı bəziləri ultimatum kimi dəyərləndirirlər. Yəni, hakimiyyətin onsuz da bu şərtləri yerinə yetirməyəcək və Milli Şura da bunu bilir və faktiki olaraq bu bəyanat biz seçkiləri boykot edirik anlamına gəlir deyirlər. Siz də mi bu bəyanatı bu cür dəyərləndirirsiniz? Yoxsa həqiqətən də bu hakimiyyətə bir çağırışdır ki, bu vaxt kəsiyində səsləndirilən bu tələbləri eşitsin, etsin və Azərbaycana həqiqətən seçki mühiti yaratsın? Əvvəla Sevinç xanım, istəyirəm bizim hörmətli tamaşaçılar bilsin ki, Milli Şuranın bəyanatı həm Xalq Cəbhəsinin rəyasət heyətində bu məsələ ciddi şəkildə müzakirə olunub, bizim seçkilərə münasibətimiz, həm də Milli Şurada koordinasiya mərkəzində müzakirə olunub. Hər iki qurumun rəhbərliyi üst-üstə təqribən bir 30 nəfər ölkənin tanınmış siyasi xadimləri bu müzakirələrdə iştirak ediblər. Qərar verən yəni olardı. Belə məsələlərdə qərarı bütün partiya ilə imkan yoxdur ki, minlərlə insanın iştirakı ilə bu qərar verilsin. Amma Xalq Cəbhəsi Rəyasət Heyəti və Milli Şura Koordinasiya Mərkəzinin üzvləri bu müzakirələrə qatılıblar və təqribən 30 adam yekdilliklə bu qərarı veriblər. Bax, bunu xüsusun altını cızmaq istəyirəm. Yəni, bu o qədər oxşar bir mövqe var ki, bu mübarizə aparan insanlarda 30 nəfərin arasında bir 5 nəfər, 4 nəfər tərəddüd eləməyib ki, bəlkə başqa mövqeydə olan.
hamının mövqeyi eyni olub. Bunu xüsusi olaraq tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm. Bəyanat elə olduğu kimi qəbul etmək lazım. Nədən ibarətdir bu? Bəyanat bir tərəfdən yalançının mənzilinə qədər qovmaq cəhdidir. İslahatdan danışmırlar. İzah eləmirlər ki, güya cəmaata deyirlər ki, islahat üçün biz bu parlament seçkilərini keçiririk. Var da parlament. Nə deyirsiniz, bəli baş üstə deyir. Hətta deyirsiniz, gedin özünüzü buraxın, ona da bəli baş üstə deyirlər. Bəs niyə bunu buraxıb yenisini keçirdirsiniz? Deyirlər ki, islahat eləyir. Biz də deyirik ki, islahat eləməkdən ötürü, doğrudan da bu seçkilərin əvvəlkilərdən fərqli olmasından ötürü və müxalifətin də orada iştirak edə bilməsindən ötürü minimal standartlar heç olmasa olsun. Baxın, bizim tələblərimiz, əziz tamaşaçılar, bəlkə hamınız tanış deyilsiniz, mən sizin üçün onu qısaca vurğulamaq istəyirəm. Ən elementar tələblərdir və hətta Azərbaycanın özündə 2005-ci il seçkilərinə qədər həmin tələblərin hamısı var idi demək olar ki. Biz nə tələb edirik? Biz deyirik ki, bu seçki komissiyaları dəyişməlidir. Baxın, bu seçki komissiyalarının saxtakar olduğunu təkcə biz iddia eləmirik. Təkcə ATƏT-in müşahidə missiyası bəyan eləmir bunu. Bu seçki komissiyalarının saxtakar olduğunu azı Avropa İnsan Haqları Məhkəməsinin 100 qərarı təsdiq edib ki, seçki komissiyaları saxtakarlıq edib. Bununla bağlı azı 100 qərar var, bəlkə daha artıq. Biz deyirik ki, bu komissiyalar dəyişsin. Maraqlı tərəflər bütün dünyada olduğu kimi bu komissiyada təmsil olunsun. İki, biz deyirik ki, bizim seçkidə iştirakımız istənilmir. Deyilmir ki, biz müxalifətli bir seçki olacaq. Müxalifətin namizədlərinin qeydə alınmasına imkan olsun. 2005-ci ildə bizim bütün dairələrdə alternativ namizədimiz vardı. Niyə görə o zaman qeydiyyat mümkün idi? Çünki imza toplamaqdan əlavə namizədin qeydiyyatdan keçməsi üçün həm də müəyyən miqdarda depozit qoymaqla namizəd qeydiyyata alına bilirdi. Onu sonradan ləğv elədilər. Məsələn, biz sonra 2010-cu il seçkilərinə getdik, yenə də AXCP müsavat bloku haradasa 120-yə qədər dairədə öz namizədini müəyyənləşdirdi. Nə oldu? Onun 3-də 2-sini heç seçkiyə buraxmadılar. 30 neçə nəfər namizədlə biz getdik seçkilərə cəmisi. 120-dən artıq dairədə bizim namizədimiz vardı. Ancaq 30-dan biraz artıq dairədə bizim namizədlərimiz qeydə alındı. 3-də 2-si qeydə alınmadı. Namizədimiz, əsas namizədlərimiz qeydə alınmaya bilərsə, biz necə bu seçki yarışına qarışa bilərik, qoşula bilərik? Bu bizim ikinci tələbimizdir. Üçüncü tələbimiz, biz nə deyirik? Deyirik ki, seçki komissiyalarında olan müşahidəçilərin imkanı olsun ki, o səslərin sayılmasında iştirak edə bilsinlər. Onlara bu imkan verilmir. Onları arxada otuzdururlar. Deyirlər, yerinizdən qalxmayın. O səslərin sayılmasına heç yaxın gəlməyin. Oradan boylananda belə, yerindən qalxanda belə polis qolunu vurub bəndəqədən çıxardır. İndi bizi nə qədər minlərlə keçmiş müşahidəçilər dinləyirlər, komissiya üzvləri dinləyirlər. Onlar şahidlər buna. Biz deyirik ki, bütün dünyada olduğu kimi həmin o seçki məntəqəsində müşahidəçinin statusu müəyyənləşməlidir. Onun məhz səslərin sayılmasında iştirakı təmin olunmalıdır. Və məntəqə seçki komissiyasının protokolunu almaq hüququ olmalıdır. Qeyri-adi bir şey istəmirik ki. Və bu var idi əvvəl Azərbaycanda da hətta. Biz bunu istəyirik. Biz istəyirik ki, seçki məcəlləsində bunu hər dəfə ATƏT vurğuluyur. Şikayətlərə baxılmasının bir mexanizmi olsun. Seçki işidir. Seçki işidir, mübahisə yaranır. Şikayət edildi, o şikayətə operativ və obyektiv, tərəfsiz baxılması üçün qurum yaranmalıdır, bir apeliyasiya qurumu olmalıdır ki, o şikayətlərə baxılsın. Biz bunu istəyirik və bunu ATƏT hər seçkidən sonra deyir. Biz istəyirik ki, sərbəst toplaşma azadlığı olsun. Necə seçki ola bilər ki, dünyanın arasında mitingsiz seçki baş verir. Ölkədə miting keçirə bilmə, amma seçki keçirilsin. Biz sərbəst toplaşma azadlığı istəyirik və nəhayət biz yüzün üzərində olan siyasi məhbusların azad olunmağını istəyirik. Qeyri-adi heç bir tələbimiz yoxdur. Və deyirik, əgər siz doğrudan da seçki istəyirsinizsə, bax bu minimal tələbləri yerinə yetirin. Bu minimal tələbləri. Biz seçkiyə qatılaq, biz seçkiyə əslində hamıdan daha çox hazırıq. Və hesab edirik ki, bu şərtlərimiz qəbul olunsa, seçkiyə qatılara da hətta qalib də gələrik həmin seçkilərdə. Yox, əgər bu tələblərin heç biri qəbul olunmursa, baxın, məsələn biz təcili toplandıq və bazar günü səhər artıq bəyanatımızı yaydıq bütün dünyaya ki,
parlament bu gün toplananda xəbərləri olsun. Heç fikir vermədilər, maraqlanmadılar. Konstitusiya məhkəməsi baxana qədər də baxmayacaqlar, maraqlanmayacaqlar. İlham Əliyev də nəzər yetirmir həmin bəyanata. Niyə görə? Çünki onlara seçki yox, tamaşa lazım. Onlar məhz istəyirlər ki, bu imitasiyada biz iştirak edək. Biz də deyirik ki, çox açıq mövqeyimiz var, bir mənalı mövqeyimiz var. Seçkidirsə, biz orada iştirak eləmək istəyirik. İmitasiya və seçkinin uğurlanmasıdırsa, orada biz iştirak eləməyəcəyik. Mövqeyimiz, bax, çox aydındır. Ona görə də bizə bir tərəfdən yanlış üzərimizə gəlirlər ki, cüya biz istənilən halda seçkiləri baykot eləmək istəyirik. O da səhvdir, o da səhvdir. Yox, ya da istənilən halda siz seçkiyə qatılmalısınız, o da səhvdir. Bizim mövqeyimiz əslində xalqımızın mövqeyi ilə üst-üstə düşür. Burada mən bir məsələni də vurğulayım, Sevinç xanım, istəsəz indi gələcəkdə sorğu da keçirdə bilərsiniz öz kanalımızda da. Mən əminəm ki, hələ bizdən qabaq Azərbaycan xalqının özünün prinsipial mövqeyi var ki, seçki, seçki olsa müxalifət orada iştirak eləməlidir. Seçkini bir tamaşa, imitasiya edirlərsə, orada gerçək müxalifət iştirak eləməməlidir. Bizim bu qərarımız həm də əslində xalqımıza hörmətdən doğur, bilirsiniz. Biz xalqımızın da mövqeyi və iradəsi ilə hesablaşaraq bu qərarı veririk. Çünki xalqımızdandır, bizdən bir gözləntisi var. Xalqımız istəmir ki, biz nəticəsi əvvəlcədən məlum olan bir oyunun iştirakçısı olaq. Bəli, əslində mən xatırlayıram ki, biz sizinlə 2018-ci il dekabrında son müsahibəmizi edəndə siz 2019-cu ili Azərbaycanda seçki islahatı ili kimi görmək istədiyinizi demişdiniz və məhz elə bu şərtləri səsləndirmişdiniz ki, dərhal bu şərtlər üzərində işləmək lazımdır. İndi siz onların adlarını çəkdiniz, seçki komissiyalarının təşkilinin formulu üzərində, seçki komissiyasının rəhbərliyi üzərində, miting, sərbəst toplaşmaq, mətbuat, yəni bütün bunlar siz demişdiniz ki, Azərbaycanda azad və ədalətli seçki keçirmək üçün vacib şərtlərdir. Yəni, faktiki olaraq biz artıq aylardır ki, sizdən bu tələbləri eşitməkdəyik və indi Milli Şurada, Şuranın bəyanatında da bu tələblər öz əksini tapıb. Yəni, bu bir partiya lideri olaraq sizin verə biləcəyiniz qərardır və siz tamamilə məntiqi də şərtlər irəli sürürsünüz ki, həqiqətən də miting olmayan yerdə, sərbəst toplaşmaq hüququ olmayan yerdə necə seçki keçirmək olar, sən elektoratınla ümumiyyətlə necə görüşəcəksin əgər sən toplaşmaq bilmirsənsə. Amma mən başqa bir şey sizdən soruşmaq istəyirəm. Yəni, bu mövqeyinin hədəf seçilməsi, buna görə sizin tənqid olunmağınız. Mən ələ xüsusda müxalifət düşərgəsindən sizə olan hədələrlə bağlı sual vermək istəyirəm. Yəni, açığı mən burada bir məntiqi başa düşmürəm. Əgər mən seçkidə iştirak etmək qərarı versədim, yəqin ki, mən sevinərdim ki, Milli Şura orada o seçkini baykot edəcək, çünki mənim rəqiblərimin sayı azalacaq və mənim qalib gəlmək şansım yüksəlmiş olacaq. Siz nələri bilirsiniz ki, biz bilmirik? Sizcə bu sizə qarşı və Milli Şura qarşı olan hücumun arxasında nə dayanır? Nəyə görə sizin potensial olaraq seçkini baykot etmək qərarınız bu qərar hələ verilməmişdən əvvəl belə tənqid olunur? Çox sağ olun, Sevinç xanım. Çox maraqlı, aktual bir suala toxundunuz. Əvvəla bizim bax bu, mən biraz əvvəl sadaladığım tələblər ilk növbədə seçkiyə hazırlaşan insanlar tərəfindən məntiqlə dəstəklənməlidir. Özə iki əllə dəstəklənməlidir. Bax, hər kəs özünə sual versin. Özünüzü təsəvvür edin ki, siz namizədsiz, hökumətin yox, xalqın namizədsiz, müxalifət adı altında mandat almaq istəyirsiniz xalqdan. O zaman Milli Şura belə bir təkliflər paketi ilə çıxış edəndə birinci növbədə bu sizin özünüzün xoşunuza gəlməlidir ki, aynı gözəl təkliflərdir. Burada bax, seçki komissiyalarında mənim nümayəndəm olacaq, səslərin sayılmağında mənim müşahidəçim iştirak edəcək, mənim bərabər təşviqat imkanım olacaq, sərbəst toplaşma azadlığım olacaq, şikayətlərinə baxılmaq mexanizmi olacaq. Normal məntiqlə ilk növbədə müxalifət adı altında seçkiyə hazırlaşan adamlar iki əllə bu təklifləri dəstəkləməliydilər. Bizimlə də məşdarsıq edib etməməyə qoyuram bir tərəfə. Amma bu təkliflərlə həmrəy olmalıydılar. Bax, birinci burada məntiqdən kənar hadisə baş verir. Məntiqdən artıq bunu izah eləmək xeyli çətinləşir. Müxalifət adı altında seçkiyə gedən adam deyir, lazım deyil sənin o seçki islahatın bizə. Deməli, Məzahir Pənahovun ənənəvi seçki
siyasəti və hazırki seçki məcəlləsi bu adamları qane eləyir, bunu başa düşməkdə çətinlik çəkirəm mən açıqı sizin kimi. Bu birinci məsələ. İkinci, çox düzgün bir məqamı tutdunuz. Əgər hansısa bir qüvvə doğrudan da müxalifətçi kimi gedib xalqdan səs alıb o hesaba mandat qazanmaq istəyirdisə, bunu açıq deyək ki, Milli Şuranın seçkilərə qatılmamağı onlar üçün biraz da belə göydən düşmə olmalı idi. Çünki mən indi bunu deyəndə bir sirr açmayacağım və ümid edirəm ki, tamaşaçılarımız da bunu elə özündən razılıq kimi qiymətləndirməyəcək. Bugün ölkədə ən ciddi təşkilatlanmış struktur Milli Şuradır. Bütün rayonları əhatə edən, həmin o 125 dairənin hər yerində hökumətlə başa-baş rəqabət apara biləcək, minlərlə polisdən, hökumətdən qorxmayan üzvləri olacaq ki, hansı ki o müşahidəçiliyi eləsin, məntəqələrlə mübarizə aparsın. Milli Şuradadır. Onlarla həyatını bu işə həsr eləmiş, xalqın tanıdığı, həmin bu internet televiziyalarından, öz Facebook səhifələrindən, alternativ fikri yüz minlərlə insana çatdıran fəal funksionerlər də Milli Şuradadır. Bu insanlar çox populyardırlar, onların böyük əksəriyyəti keçmiş siyasi məhbuslardırlar, böyük imtinalardan keçiblər, işgəncələrə məruz qalıblar, xalq tərəfindən dəstəklənirlər, onlar hazır elə deputatlığa namizəddirlər, onların səs almaq şansı çox yüksəkdir və onların olmayacağı yerdə müxalifət adı altında səs almaq daha rahat olmalıdır məntiqlə. Əslində, bəli, müxalifətçi kimi səs almağa hazırlaşan adamlar üçün göydən düşmə olmalı idi ki, nüfuzlu, daha yaxşı təşkilatlanmış, daha geniş media resursları olan, daha böyük təşkilatı gücü olan alternativ seçkilərə qatılmır və hökumətin qarşısında müxalifət adı altında tək sən olursan və narazı sosial bazanında səsini almaq şansın yüksək olur. Məntiq bunu deyir. Əgər, burada amma bir əlavə var, əgər gerçəkdən də xalqın səsi ilə mandat almaq iddiası varsa, yox əgər məsələ bu deyilsə və bu adamlar bizim seçkiyə getməməyimizdən çox əndişəlidirlərsə, çox narahatdırlarsa, öz aləmlərində indi güyə bizə qarşı hansısa bir ictimai təzyiq yaratmaq istəyirlərsə, biz indi görmüşük ki, seçkinin əvvəlcədən nəticəsi məlum olanda o seçkilərə getmək istəyən adamlara ictimai müqavimət olur və indi xalq tərəfindən də var bu müqavimət. Amma bu adamlar indi seçkini əvvəlcədən nəticəsi bilinən seçkiyə, əgər bu belə olacaqsa, belə davam edəcəksə, hələ son qərarımız heç yoxdur, belə davam edəcəksə və bu şərtlərlə olacaqsa, bu seçkini biz boykot edə bilərik dediyimizə görə, öz aləmlərində bizə qarşı kampaniya aparırlarsa, burada yalnız iki variant qalır izah eləməkdən ötürü, başa düşməkdən ötürü bunu. Biri ondan ibarətdir ki, deməli, həmin adamlar bilirlər ki, bu şəraitdə, şərtlər dəyişmədiyi təqdirdə, parlament seçkilərində iştirak eləmək qeyri-populyar addımdır. Xalq tərəfindən qınanılacaq. Xalq tərəfindən qınanılacaq bu addımı atanlar və ona görə də özlərinə yoldaş axtarırlar ki, həmin o ictimai qınağa təklikdə məruz qalmasınlar. Bir versiya bu ola bilər, bunun izahatı. İkinci versiya isə bu ola bilər ki, bu adamlar başa düşürlər ki, hansısa ciddi kampaniyalar apara bilməyəcəklər, xalqı aktivləşdirə bilməyəcəklər, hansına ki, böyük bir ehtimalla belə də olacaq, çünki o resurs yoxdur, xalqı özünə inandırma, böyük bir təşkilatı bacarır, indiyəcən hələ ki, o nümayiş olunmuyub bugün seçkiyə iddia edən qruplarda və belə olan təqdirdə böyük bir siyasi aktivlik yaradıla bilməyəcək və seçkilər elə yox kimi, indiyə qədər bələdiyyə seçkiləri keçirilən kimi, 2015-ci ilin parlament seçkiləri keçirilən kimi, demək olar ki, ictimai maraq olmadan keçiriləcək və bu qüvvələrin fiyaskosu olacaq. Ümid edirlər ki, bəlkə Milli Şura seçkiyə gəlsə, bu seçkidə müəyyən bir dinamizm olar, seçkiyə oxşayar və bu şəraitdə kimlərinsə, deməli, mandat almağı da ümumi seçki kampaniyasının nəticəsi kimi qiymətləndirilər. Əli bəy, internetdə deyəsən kəsildi. Əlbəttə, biz müsahibəmizi davam elətdirəcəyik. Birisi, məsələn, mən bu sual təsadüfü vermədim ona görə ki, əlbəttə, biz az sonra Əli bəylə ünsiyyəti bərpa edəcəyik. Amma
Siz xatırlayırsınız ki, yəni həqiqətən də Osmanlı Qızı televiziyasında hələ keçən ilin yeni il ərəfəsi etdiyimiz müsahibədə və mən sizi bu müsahibəyə yenidən müraciət etməyə dəvət edirəm. Yenidən qaldırın baxın biz Əli bəylə müsahibə edəndə həqiqətən də 2019-cu ili seçki islahatı ili elan etmək barədə danışırdıq. Yəni elan etməsək də bu sahədə addımlar atmaq, tədbirlər görmək və hakimiyyəti bu mühiti yaratmaq üçün şərait yaratmağa çağırırdıq. Və xatırlayırsınız ki, 2018-ci il keçən ilin prezident seçkilərindən sonra da ATƏT-in müşahidə missiyasının yekun qərarında həmin o seçki mühitini bərpa etmək üçün, təkmilləşdirib düzəltmək üçün konkret şərtlər vardı. Və bu şərtlər əslində biraz əvvəl Əli bəyin dediyi şərtlərlə bir-birinə çox yaxındır. Yəni əlbəttə ki, adamların sərbəst toplaşmaq azadlığı bərpa olunmalıdır. Siz təsəvvür edin ki, kimsə seçki keçirmək, seçkiyə qatılmaq qərarı veribdir, amma ölkədə sərbəst toplaşmaq hüququ yoxdur. Sən öz elektoratınla görüşə bilməyəcəksən, sən tədbir keçirə bilməyəcəksən. Adamlar səni dəstəkləmək üçün sənin mitinqinə gələ bilməyəcəklər. Sən bura zaman necə öz elektoratınla görüşlər keçirə biləcəksən? Mətbuat, azad mətbuatın olmazsa, həm Əli bəyim biraz əvvəl Milli Şuranın vermiş olduğu bəyanatda təkliflərdən və şərtlərdən biridir. Həm də ATƏT-in müşahidə missiyasından, növbəti seçkiləri keçirməzdən əvvəl Azərbaycan rəhbərliyinə etdiyi çağırışlardan biri də ölkədə azad mətbuat olmalıdır. Mətbuat yoxdursa, sən özünün elektoratı olan mesajını harada çatdıracaqsan, necə deyəcəksən? Əgər sən ictimai televiziyada debata çıxa bilmirsənsə, əgər Azərbaycan dövlət televiziyası sənə belə bir imkanı vermirsə, əlbəttə ki, bütün bunlar seçki mühitinin çox ayrılmaz vacib komponentləridir və mən çox şadam ki, Milli Şuranın bəyanatında da məhz ATƏT-in müşahidə missiyasına vermiş olduğu təkliflər öz əksini tapıb. Əli bəy, qaldığımız yerdən davam edirik, buyurun. Deməli, məsələn, yenə də internetdə problem olmuşdu, biz indi davam edə bilirik. Bəli, davam edirik, Əli bəy, buyurun. Bəli, mən əsasən sizin o sualınıza cavab verdim. Bəli, məntiqdən kənardır, normalda müxalifət kimi seçkiyə qatılanlar bizim bu şərtləri bir mənalı müdafiə eləməlidirlər və əgər ən yaxşı təşkilatlanmış müxalifət qüvvəsi hansısa səbəblərdən seçkiyə qatılmayacaqsa, onlar buna görə narahat olmalıdır, yox əksinə onların xalqın səsini almaq şansı daha artıq olmalıdır, amma dediyim şərtlər təmin olunarsa. Görünür ki, adamlar öz güclərinə əmin deyillər, ciddi bir kampaniya qura biləcəklərinə əmin deyillər. Ona görə də hal-hazırda çalışırlar ki, bu müxalifət daxili diskussiyalar dərinləşsin, diqqət buna cəlb olunsun. Mən bunu doğru hesab eləmirəm. Əlbə, yenidən seçki islahatı şərtinə qayıtmaq istəyirəm. Yəni, faktiki olaraq Milli Şuranın keçirdiyi, daha doğrusu keçirə bildiyi bütün aksiyalarda biz bu tələbi eşitmişik, istəyir 19 yanvar aksiyası olsun, istər bu yaxınlarda 19 oktyabr aksiyası olsun ki, sizin tutulmağınız, sizə işgəncə verilməyiniz, bu da hökumətin həmin o tələbə, seçki islahatı tələbinə hesab etmək olar ki, bir cavabı idi. Yəni, bu tələbi biz il boyu hər halda sizdən, Milli Şuradan, digər müxalifətdən eşitməkdəyik ki, Azərbaycanda seçki islahatı baş verməlidir. Siz bunun baş vermədiyi bir halda, yəni bir neçə gün sonra yeni seçki çağırılsa, biz bilirik ki, Azərbaycanın Konstitusiya Məhkəməsi necə işləyir, növbədən kənar parlament seçkisi çağırılması üzərində intensiv iş gedir. Sizin buna cavabınız nə olacaq? Buna etiraza çağıracaqsınız mı? Sevinç xanım, biz deməli bu son qərarlar verilsin, biz əmin olandan sonra ki, bizim seçki islahatı ilə bağlı bütün tələblərimiz qulaq ardına vuruldu. Bir qismi təmin olunsa da yenə müzakirə aparacaq. Bu qane eləyir seçkidə iştirak eləmək üçün əsas ola bilər, yoxsa yox. Amma ümumiyyətlə qulaq ardına vurulsa və bizim seçki islahatı tələblərimiz qəbul edilməsə, onda aydındır ki, Milli Şura seçkiləri baykot eləyəcək. Necə baykot eləyəcək? Aktiv yoxsa passiv baykot olacaq? Bunu hələ biz qarşıdakı günlərdə açılı müzakirə eləyəcək. Bütün variantlar, belə deyək, masadadır. Yer gəlmişkən, bizim seçkidə iştirakla bağlı bəyanatımızı tənqid eləyənlərin bir qeydə vardı, o var. Mən danışmaq istəyirəm, Sevinç xanım. Bizə belə iradlar var ki, axı baykot qələbə vəd eləmir, niyə baykot edirsiniz? Əzizən vətənlər, bu şərtlər altında seçkidə iştirakda qələbə vəd eləmir. Baykot da qələbə vəd eləmir. Biz hələ qələbədən uzaq. Qələbə olmaq üçün mütləq ölkədə vəziyyəti biz dəyişməliyik.
hökumət xalqla hesablaşmalıdır. Hökumət xalqla hesablaşmır. Baxın, elə bax, son günlərin gündəminə çevrilmiş hadisədir. İstəmirəm bizim bugünkü proqramdan da yan keçsin. Biz burada bir ildir uşaq pul deyirik, tibbi sığorta deyirik, pulumuz yoxdur, pulumuz yoxdur. Axırda nə çıxır büdcə qəbul olunanda? 1 milyard manat ayrılırlar hüquq mühafizə orqanlarının və icra orqanlarının xərclərini artırmağa 1 milyard manat bir ildə artırırlar bunu. Və deməli 570 milyon manata da təzədən İlham Əliyev üçün təyyarə alırlar. Pulumuz yox idi, uşaqlara vermək yoxdur. Amma neçə təyyarələri var? Hər cür təyyarələri var. Deməli, həmin o təyyarə parkının genişlənməsi üçün 570 milyon manat da buradan tapıldı, getdi. Görürsünüzmü? Hər şey üçün var. Nə deməkdir bu? Bu o deməkdir ki, hökumət təkcə o parlamentə təyin elədiyi adamları o şəkildə aşağılamır. Bax, mən dedim bir ismarışla, gedin özünüzü buraxın. Və onlar bəli, baş üstə deyib, gedib bunu eləyirlər. Mütləq monarxiyalarda heç bu belə baş vermir. İndi eləcə də xalqa həmin münasibət var. Xalqa həmin münasibət varsa və biz hələ hakimiyyəti xalqla hesablaşmağa məcbur edə bilməmişiksə, seçicidə iştirak da, seçicidə baykot da bu taktik məsələdir. Bunların heç biri qələbə vəd eləmir. Bəs o zaman biz necə baykot qərarını seçirik və nəyin əsasında biz bunu seçirik? Mən ondan əvvəl deyim, ayrı-ayrılıqda seçicidə iştirak və baykot öz-özlüyündə hər biri pis və ya yaxşı deyil. Zamanına görə iştirak yaxşı ola bilər, zamanına görə baykot yaxşı ola bilər. Özümüzdən deməyəcəm misal, bugün bütün dünyanın diqqət mərkəzində olan və o cümlədən bütün qərb dünyası tərəfindən dəstəklənən Venezuela müxalifətindən danışım. 500 min nəfər adam toplayırlar mitinglərinə, 1 milyon adam toplayırlar mitinglərinə. Həmin Venezuela müxalifəti parlament seçkilərinə getdi və qalib gəldi. Sonra Prezident Maduro o seçki sistemini elə kontroluna aldı ki, həmin müxalifət prezident seçkilərinə baykot elədi. Getmədilər ona. Niyə getmədilər? Çünki nəticəsi bəri başdan məlum idi. Və bütün dünya onlara haqq qazandırdı. Bütün Avropa, Amerika, demokratik ölkələrin hamısı indi həmin o parlamentin spikerini, Guaidonu Venezuelanın başçısı kimi tanıyırlar. Amma onlar parlamentdə belə çoxluğu olan müxalifət seçkiyə getmədi. Niyə getmədi? Bir də vurgulayıram. Baxmayaraq ki, bura baxanda çox böyük şəraitlər vardı. Təkcə onu düşünün ki, parlamentdə çoxluq müxalifətin əlində idi. Dedilər ki, artıq elə bir sistem yaradılıb ki, seçkinin nəticəsi bəri başdan məlumdur. Bəri başdan nəticəsi məlum olan seçkiyə biz qatılmırıq və bütün dünya haqq qazandırdı. İndi bizim də iştirak yoxsa baykot qərarını verən zaman, seçimimizi verən zaman bizim motivimiz o deyil ki, hansı qələbə gətirəcək, heç bir qələbə gətirməyəcək. Baykotla bağlı mən deyirəm məlum məsələdir. Amma indi seçicilə iştirak da 2 aylıq kampaniyadır da. 2 aydan sonra görəcəksiniz ki, bu şərtlər daxilində o seçicilən müxalifətin qalib çıxması, bəziləri heç belə çəkinmədən, utanmadan da biz o parlamentdə çoxluq götürəcəyik. Necə çoxluq götürəcəksiniz o parlamentdə? Orada heç bir nəfərin də bu saat hökumətin razılığı olmadan parlament düşmək imkanları yoxdur. Bəs nə hansı motivi biz əsas götürürük? Biz hansı motivi əsas götürürük? Bir, biz saxtakarlığın iştirakçısı olmaq istəmirik. Bilirsiniz, bir var ki, kənarda saxtakarlıq və yalan var. Sən də deyirsən, mənim olsa gücüm çatmır bunu dəyişməyə, gedib onun parçası olursan. Bir də var ki, öz ləyaqətinlə durursan kənarda, deyirsən, mənim bu günlər gücüm çatmır onu dəyişməyə. Amma mən heç olmazsa bu tamaşanın, bu saxtakarlığın parçası olmuram. Birincisi, burada bizim bir mənəvi bir yanaşmamız var ki, biz bilə-bilə ki, bu tamaşadır, nəticəsi nədir? Onun tərkib hissəsi olmaq istəmirik, kimin həvəsi var olsun. Amma biz onun tərkib hissəsi olmaq istəmirik, çünki nəticə bəri başdan məlumdur. İkincisi, biz düşünürük ki, əgər bugün, bu ay, bu müddətdə biz ölkədə hakimiyyəti xalqla hesablaşmağa məcbur edə bilmiriksə, o zaman heç olmasa bu formalaşan, aqressiv, avtoritar sistemə hansısa ciddi zərbələr vurmaq haqqına düşünməliyik. Necə eləyək ki, ona ciddi zərbələr vuraq biz. Onu düşünürük biz. Biz gedib o kampaniyada, nəticəsini bildiyimiz halda, gedib həmin o tamaşada rol alıb, imza toplayırıq, alternativli görüntüsü yaradırıq, sonra da onlar istədiklərini qeydə alırlar, istəmədiklərini qeydə almırlar, sonra da istədikləri faizi bizə yazırlar və biz bu tamaşanın inandırıcı olmasına zəmin yaradırıq.
və axırıncı dəfə olan hesabatlarda, beynəlxalq hesabatlarda Azərbaycanda prezident və parlament seçkilərinin tam rəqabətsiz keçirildiyi vurgulanıb. İndi bizim orada iştirakımız onu biraz yüngülləşdirəcək. Amma boykot eləyəndə biz bunun legitimliyini sarsıtmış olacaq. Bunu biz nəzərdə tuturuq. Və nəhayət, burada əgər, bunda açıq ifadə eləmək həm vətəndaşlarımızə, bizim əgər belə bir imkanlarımız olsa ki, məsələn 2005-ci ildə olduğu kimi böyük bir dirəniş göstəririk və bu böyük dirənişin nəticəsində saxtakarlıq bütün 120-dən artıq dairədə sübut olunur, protokolları biz əldə edirik, ölkənin 40 rayonunda mitinglər keçiririk, Bakıda mitinglər keçirdirik, o zaman gedib orada iştirak edib həmin o mübarizəni göstərmək olar. Birincisi, bugün bu xeyli dərəcədə real deyil və bunu hətta kampaniya dövründə eləməkdən ötürü biz adamları, on minlərlə adamı inandırmalıyıq ki, bu parlament seçkilərində biz uda bilərik. Çünki adamlar nəticəyə inanmadan niyə bu risk eləsinlər? Bilirsiniz ki, bu seçki məntəqəsində protokolun uğrunda polislə, idarə müdürlərlə mübarizə aparmaq kifayət qədər çətin bir işdir. Sadəcə kiməsə xoş gəlməkdən ötürü onu kim gedib, neçə min adam onu gedib eləməlidir. Deməli, bunu hansı halda eləmək olar? Biz bu adamları inandırmalıyıq ki, biz bu kampaniyanın nəticəsində qalib gələcəyik və minlərlə adam bütün ölkənin coğrafiyasında gedib komissiyalarda polislə, idarə müdürlərlə, yapıcılarla üz-üzə durub həmin o saxtakarlıqla mübarizə aparmalıdır. Amma biz bilirik axı bu şans yoxdur. 2 aydan sonra bu adamlar məyus olacaqlar. Məyus. Bax, bizim məsuliyyətimiz var. Sevinç xanım və hörmətli tamaşaçılar. Burada müstəqil adamdır. Bəlkə də indi haradasa, nə zamansa yaxşı bir yazı yazıb, biraz populyarlaşıb. Bir başqası başqa bir cəsarətli addım atıb, populyarlaşıb, özünə gənc aktivist deyir. Onun xüsusi məsuliyyəti yoxdur axı xalqın qarşısında. O gedib özünü sınamaq istəyir, o eksperiment keçirmək istəyir. Bizim təcrübələr onun üçün kifayət deyil, öz təcrübəsini qazanmaq istəyir. Bu başqa situasiyada. Amma bizim xüsusi məsuliyyətimiz var xalq qarşısında. Ona görə də biz həm də ona çalışırıq ki, xalqı uzun müddətli məyusluğa, ruhdan düşməyə aparan bir proses olmasın. Biz nəticəsini bilə-bilə adamları inandıraq ki, yox, yaxşı olacaq, seçkidə biz qalib gələcəyik, onlar bizə inansınlar, gəlsinlər, dirənsinlər, üz-göz olsunlar, sutqalıq alsınlar, cinayət işi alsınlar, işdən çıxarılsınlar və axırda bircə nəfər də seçilməsin və bu adamlar böyük bir məyusluq yaşayacaqlar. Biz bunu dönə-dönə yaşamışıq. Ona görə də biz bəri başdan həm adamların sonrakı məyusluğunun qarşısını almaq üçün, həm hökumətin imitasiyasına legitimlik donu gətirməmək üçün mövqeyimizi çox açıq şəkildə ortaya qoymuşum. Təşəkkür edirəm Əli bəy. Bizim telefonlarımız artıq açıqdır. Zənglər də qəbul edirik və izləyicilərdən xahiş edirəm ki, bəyənin, paylaşın və zəng edirsinizsə qısa danışın ki, daha çox izləyicimiz də eşidə bilər. Buyurun, eşidirik sizə. Alo, axşamınız xeyir, sevinç. Hər vaxtınız xeyir olsun. Sizin qonağınızı Əli bəyə də salamlayıram. Mən Əli bəyin fikri ilə tamamilə razıyam ki, bu seçkiyə gedib, seçkidən sonra İlham Əliyevin ağzına söz almaq lazım deyil. Baxın, seçki keçirdik, müxalifət qalib gələ bilmədik, xalq yenə bizi seçdi. Həqiqətən də mətbuat ordusu bunların əlində, bütün güc strukturları bunların əlində, məhkəmə bunların əlində, məzahir pənavı bunların kuklası. Yəni, bu seçkiyə getmək əslində bir müxalifət partiyası olaraq həm partiyanı, həm də ki, o tərəfdarları aşağılamaq deməkdir. Mənim bu vətəndaş olaraq subyektiv fikrimdir. Başqa bir tərəfdən mən hesab edirəm ki, aktiv mitinglərə qatılmaq lazımdır. Bunu uca xalq təşkil eləməlidir. Xalq bəllidir ki, seçki olacaq sabah. Seçki olacaqsa, niyə siz çıxıb bəri başdan tələb eləmirsiniz? Milyonlarla miting təşkil eləmirsiniz. Biz hər şeyi bir nəfərdən gözləyirik. Ona görə də bax, bu günə gəlib qalmışıq. Əli bəy nəsə etsin, nəsə etsin. Yəni, aktiv boykot, mən düşünürəm ki, Əli bəy aktiv boykot deyəndə bunu nəzərdə tuturdu. Belədir mi, Əli bəy? Bəli, bu da bir variantdır. Bunu da biz müzakirə edəcəyik. Tamaşaçımız da çox düzgün yanaşır məsələlərə. Çox belə, deməli, situasiyanı obyektiv analiz edən bir həmvətənimizin sağ olsun. Tamam.
Sevinç xanım, səs yoxdur. Partiyalarda Mən üzr istəyirəm. Mən çox üzr istəyirəm. Əvvəldən zəhmət olmasa, səs yox idi. Buyurun. Buyurun. Səsim gəlirmi indi? İndi gəlir səsiniz. Bəli, bəli, indi gəlir səsiniz. Əli bəyi də salamlayıram, sizi də salamlayıram Sevinç xanım. Bilirsiniz, bəzi ölkələr var ki, məsələ bax Türkiyə ilə müqayisə eləyəndə mən Türkiyədə yaşayıram. Türkiyədə əgər bir balaca məntəqələrdə saxtakarlıq da olduğu zaman o 100%-in içində cəmi 3-4% təsir eləyə bilər. Ona görə də şərtlər nə olursa olsun müxalifət mütləq mitinqlərə qatılır və xalqa deyir ki, yalnız mitinqə qatılın. Bir nəfər kimi qonşuvuzu, evinizi hamını götürün mitinqə. Amma Azərbaycanda bu şərait yoxdur. Əli bəy çox doğru söylüyor. Bu xəyanətkar saxta seçkidə iştirak etmək özü də xəyanətdir. Ona görə ki, seçki mühiti yaratılmasa Azərbaycanda heç bir seçkiyə getmək olmaz. Çünki baxın, bundan sonra İlham Əliyevin xalqın xeyrinə edəcək heç bir addım atma iqtidarında deyil. Onun tək amalı sadəcə öz hakimiyyətlərini saxlamaqdır. İnanın mənə. Ona görə mən bir də Sevinç xanım çox üzr istəyirəm. Əli bəyə bir iradım var mənim. Olar deyim. Buyurun, buyurun. Əli bəy çox gözəl, səlis, ağıllı siyasətçidir. Bütün partiyaları dəvət etsin, aralarında bax bu ağıllı, zəkalı, öz nitqi ilə onların hamısına bax bu danışdıqlarını tək-tək izah etsin və birgə memorandum imzalasınlar. Əgər bu memorandumdan kim qaçırsa, onsuz da hökumətə satılmışdır, o öz yolundan davam eləyəcək. Bu memorandumdan da heç kimsə çıxmasın. Hətta balaca partiyalarda buna imzalatmaq lazımdır ki, və onları ikna etmə qabiliyyəti Əli bəyin çox güclüdür, öz ağlı ilə, zəkası ilə. Onlara bunu başa saldıqdan sonra məcbur etsin bu memorandumu imzalamağa. Ondan sonra heç kimsə qərət eləyib gedib sövdələşməyə getməyəcək. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Əli bəy. Çox sağ olsun bizim hörmətli tamaşaçımız. Doktorun bizim inandırma qabiliyyətimizə verdiyi yüksək qiymətə görə təşəkkür edirəm. Amma bilirsiniz, əgər adamların mövqeyi hər hansı müzakirədən qabaq bəllidirsə və uzun müddətdirsə, heç bir şərtsiz, mütləq biz seçkiyə qatılacağıq deyirlərsə və hələ parlament buraxılmamış, artıq biz seçkiyə gedirik qərarını elan ediblərsə, orada artıq mən bu adamları necə inandıra bilərəm? Bilirsiniz, o adamları inandırmaq olar ki, onlar mövqelərini müzakirənin nəticəsində dəyişməyə hazırdırlar. Amma əvvəlcədən artıq müəyyən bir qərarı veriblərsə, orada çox təəssüf ki, inandırma alınmır, hörmətli bəy. Buyurun, eşidirik sizi. Alo. Bəli, bəli, buyurun, eşidirik, buyurun. Salam hocam, Əli bəyə salamlayıram. Mən onu demək istəyirəm ki, əslində hamı Əli bəylə razıdır. Hamı, hətta razı olmayanlar da razıdır. Sadəcə olaraq öz razılıqlarını bir üzə vermirlər. Çünki bu aydın məsələdir. Seçki Azərbaycanda nəinki seçki, seçkidən əsər alamət yoxdur. Bəli. Üzrünüzmü? Bazı bir tədbir keçirilər adını qoydular seçki. Bunun bizə, Azərbaycan xalqının heç bir adəti yoxdur. Özləri nə bilim, getdi bu dünyana gəldi, nə doldu, nə edib. Parlament buraxılır, təzə parlament. Parlament var Azərbaycanda, parlament deyil axı bu. Belə parlament olur. Doğru. Seçki də, onlar bu heç imitasiya deyil. Axırıncı prezident seçkinə baxın, belə imitasiya. Onlar məsumuna imitasiya deməzsin. Allah bilir, nədir bu? Çıxıb, güya alternativ namizətlər deyil. Çıxıb orada İlham Əliyev tərəf deyirlər. Bəs sən onu qədər öz namizətini yerərsən, sən mən başım çıxıb, sən axı güya onun alternativsən. Həm namizətini dəyə sürmək də deyirsə ki, mən onun alternativə, yəni ona yox, mənə səs verəm. Həm də çıxırsınız ki, İlham Əliyev tərifləyirsiniz, onun bir nöqsanı yoxdur, göydən yerinmiş qulu mələkdir, bəs onda nəyə özünü namizətini dəyə sürmək, sən mən başım çıxmır. Bəli. Yəni bu seçki deyil axı, belə seçki olmaz bu. Bax, sizcə bax, biz bayaqdan bunu Əli bəylə müzakirə edirik. Sizcə seçki olması üçün nə lazımdır? Seçki olması üçün hakimiyyəti məcbur eləmək lazım ki, seçki keçirsən, seçki, həqiqi seçki. Başa düşürsən, elə belə özü üçün oyun oynamasın. Bunda xalq məcbur eləməlidir, xalq qalxmalıdır, xalqa oyatmaq lazım, başa düşməlidir ki, xalq bilirsiniz, elə bilirlər ki, bizdə bir dəhşət, elə bilirlər ki, belə də olmalıdır. Görürlər ki, məmurlar dağıdır, milyard edirlər ki, elə də olmalıdır, kim borlamalıdır ki, ola bilməlidir, qalmasın.
Bu belə dünyada heç yerdə belə şey yoxdur. Xalq başa düşmüş ki, bu bunun puludur. Bunların ixtiyarı yoxdur bu pulları dağıtmağa. Bunların ixtiyarı bu cür. Bugün nədir, Əli Əhmədov deyir ki, 3 milyon məndən aldılar pulları. Bu nədir, nə puldur ki bu deyir. Bu, onlar üçün deyir, Mahmud olsun bu Simişka puludur. Bəzilərinə 50 milyon alıb. Həm millət qırılır ağzına, sizin bu Simişka puludur 3 milyon. Gör, bunlar nədir, İsveçlər millətə adam yerinə qoymurlar, insan yerinə qoymurlar. Amma millət, o gün yenə baxıram, qadın bir, Allah prezidentinizin canını sağlasın. Ölür ağzından bir prezidentinizin canını sağlasın. Elə bir ki, bu padişahdır. Padişah onda konstitusiyanı dəyişir, elə ki, padişah. Bizim bilək ki, bu nəyin əsasında padişahlıq eləyir. Bu nədir axı? Təşəkkür edirəm. Bir şey başa düşmək istəyirəm. Bax, biz bir sual verim bütün xalqa. Mən bu şey, əgər bu adamı xalq seçibsə, xalq seçim nə deməkdir? Yəni buna xalq mandat verir, bunu işə götürüb. Xalq öz işə götürdüyü adama niyə yaltaqlanmalıdır? Niyə ona möhtərəm Cənab Əla Həzrət deməlidir? Əgər sən o şey götürmüsənsə, o sənə yaltaqlansın. Sən deyirsən ki, Əla Həzrət xalqın, möhtərəm xalqın. Çünki sabah sən o şey götürmək də biləsən axı. Axı, o səndən nasıl olmalıdır? Çox gözəl. Bunlar bu adamdan asıldı. Bu ancaq monarxiyada baş verir. Özür, bu qanunsuz monarxiyadır. Çox gözəl. Qanunsuz bir şey yazılıb həyatda başqa şeydir. Ona görə bu seçki yad deyil. Yani, bəli, mən məncə onu demək istəyirəm ki, hamı onunla razıdır. O razı olmayanlar da əslində razıdır. Sadəcə olaraq bunu demək əlverişli deyil. Sağ olun. Təşəkkür edirik sizə. Çox sağ olun. Sevinç xanım, icazə verin, mən bu möhtəşəm çıxışa görə minnətdarlıq edeyim. Bizim həm vətənimizə. Sualdan çox, çox gözəl bir çıxış idi. Əslində elə xalq tərəfindən deputat seçiləcək bir adamdır bizim həm vətənimiz. Və mən sizin kanalda bu canlı yayıma qoşulan adamların arasında tez-tez rast gəlirəm belə hazırlıqlı adamlara. Və bizim açığı gələcəklə bağlı ümidlərimiz xalqımızın bax belə hazırlıqlı, hər şeyi görən, bilən, adamlarınadır. Tamamilə doğru, gözəl bir çıxış elədim və çox şadam ki, xalqın içindən xalqımıza belə müraciətlər olur. Sağ olun bu şəraiti yaratdığınıza görə. Təşəkkür edirəm sizə, Əli bəy. Əslində, mən şəraiti yaratmağa çalışıram, amma mane olurlar. Yenidən eyni vəziyyət təkrar olur, mən telefon zənglərini qəbul edə bilmirəm. Elə bu trollardan və manelərdən, bariyerlərdən danışarkən bəlkə biz sizin bu məsələdə bir reaksiyanız almaq istərdik. Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov axır ki vəzifədən çıxarıldı 24 il sonra. Ona məişətdə troll başı da deyirdilər və doğrudur, son müsahibəsində ümumiyyətlə Azərbaycan troll ordusunun olmadığını iddia edib getdi. Amma onun getməsindən sonra siz vəziyyətdə bir dəyişiklik görürsünüzmü və niyə? Sevinç xanım, Əli Həsənov axır vaxtlar olduqca tez-tez məndən məqalələr yazırdı. Ümid edirdi ki, bu onun laxlamış kreslosunu möhkəmləndirər. Mən də biraz ironiyə ilə bu barədə tez-tez deyirdim ki, biraz çox yaz, bəlkə kömək elədi, amma çox təəssüf ki, elə gözdən düşünmüş ki, hətta mənlə bağlı yazdığı sayısız hesabsız yazılar da ona kömək eləmədi. Amma mən nəyə vurulamaq istəyirəm? İndi o gedib onun haqqında danışmaq istəmirəm. Amma onun getməsinin ortaya qoyduğu bəzi həqiqətlərdən danışmaq istəyirəm. Nədir bu? Bir, deməli, dünənə qədər, son iki günə qədər Əli Həsənovun mənə müxalifətə qarşı yazılarını sponsorlu paylaşan hökumət səhifələri bugün mən gördüm ki, Ata Abdullayevin, fikir verin, Əli Həsənova qarşı yazısını sponsoruna paylaşmışdılar. Bax, bu hökumətin simasını necə gözəl ifadə edir? Necə gözəl ifadə edir? Cəmi 3 gün bundan qabaq Əli Həsənov, prezident aparatının sözçüsü deyirdi ki, hökumət o günə qalmayıb ki, Ata Abdullayevə ehtiyacı olsun. Aradan 3 gün keçir, onu işdən çıxarırlar, onun göstəriş verdiyi həmin hökumət səhifələri ona qarşı həmin Ata Abdullayevin yazılarını sponsorlu paylaşırlar. Deməli, bu Azərbaycan iqtidarının içindəki mənəvi deqradasiyanın dərinliyini göstərir. Bax, bunu xüsusi olaraq vurulamaq istəyirəm. İki, vurulamaq istəyirəm ki, bax, bu günlərdə hamınız gördünüz o Maqsud Mehdiyev vardı. Bizim 8 oktyabr piketimizə gəlmişdi Bax Sovetin qabağına, Bax Şəhər İcra Hakimiyyətinin qabağına. Orada deyirdi ki, İlhamla irəli filan, əsməkan. Gördünüzmü nə oldu? Onu nə qədər aldatdılar, ölkədən qaçmalı oldu. Ata Abdullayevin talihi, Əli Həsənovun talihi nəyi göstərir? Onu göstərir ki, bu hökumətə, xidmətə özünü həsr eləyənlərin, o ilhamla irəli deyib bağıranların,
hamısının taleyi var, həmin o Maksudun, Ata Abdullayevin, Əli Həsanovun taleyi kimi olacaq bir gün tez, bir gün geç. Bunu demək istəyirəm. Və nəhayət 3, onu demək istəyirəm ki, əlbəttə, uzun müddət bu troll işinə, ictimai siyasi işə, ümumi koordinasiyanı Əli Həsanov elədiyinə görə, aqressiya yönəlmişdi onun şəxsi personasına. Amma əslində bu sistemdən irəli gələn bir məsələdir. Nə oldu? Əli Həsanov getdi, daha trollar olmayacaq. Bugün indi bizim proqramda Sevinç xanım minlərlə troll var yoxsa yoxdur? Var ya. Var. Var. Bəli. Sabah da olacaq. Nə qədər bu hökumət var, onlar olacaq. Çünki bu troll siyasəti də, bu saxta mediada, ələ baxın mediada, üzə duran, şər atan, böhtan yayan mediada, o qapalı mediada, o şər böhtan deyən Real TV-lər, Xəzər TV-lər filan bulan hamısı yalnız Əli Həsənovun beyninin məhsulu deyildi. Əli Həsənov da orada bir vint idi. Bunların hamısı İlham Əliyevin qurduğu sistemin parçalarıdır. Əzizən vətənlər, ona görə də biz, bax bizə sadəcə Əli Həsənovun bu gedişi bizə imkan verir biraz böyük baxaq bu səhniyə, biraz da əmin olaq ki, gördünüzmü? Nə Ramiz Mehdiyevin getməsi bir şey dəyişmədi, nə Əli Həsənovun getməyi bir şey dəyişmədi, sabahları başqa nazirlərin dəyişməsi də, indi baş nazir dəyişib, müavinləri dəyişib, xeyli adam dəyişib. Onların hansının dəyişməsi bu ölkədə dəyişikliyə gətirib çıxardı? Dəyişməyib. Çünki sistemin başında duran adam dəyişməyib. Bu sistemin əsas məsuliyyəti onu quran İlham Əliyevin üzərindədir. Və o dəyişmədikcə heç nə xüsusi olaraq dəyişməyəcək. Buyurun, eşidirik sizi. Axşamınız xeyir olsun Azərbaycanın birinci xanımı, birinci bəyi. Həqiqətən belədir və sizdən artıq dərəcə xahiş edirəm ki, siz özünüzə Azərbaycanda rəqib axtarmayın. Çünki sizə rəqib yoxdur, istəyir İlham olsun, istəyirlə Mehriban olsun, kim oğlu olsun. Mən keçən sualında hörmətli Əli bəyə dedim ki, bu başqa müxalifətlərin etdiyi hərəkətlərin hamısını o necə görür, görmür, fikir verir, vermir bunların hərəkətlərinə. Hə, bunlar hamısı şey bəlli oldu. Çünki neçə il Əli bəy Cəmil Həsənli çox insanlar dilləri qabar olmuşdu deməkdən ki, bu İlqar Məmmədov, İlqar Məmmədov, İlqar Məmmədov, onun hərəkətləri hamısı bəlli oldu. Buna görə də mən xahiş eləyədim ki, Əli bəydən artıq dərəcədə... Yəni biz müxalifət nümayəndələrini üz-üzə qoymayaq. Sualınız var mı? Bəli, sualım var ki, əgər bir dəfə də mitinq olub eləsə, Azərbaycanda çağırış olub eləsə, ondan əvvəl cəbhənin üzvçilərin aşağısı bir 500 min nəfər öz evinin yanına çağırsın. Çünki belə bir insan bizə ələ düşməcək. Bunu bütün xalq bilməlidir. Çox sağ olun, təşəkkür edirəm. Minnətdaram sizə. Çox sağ olun ki, Sevinç xanım, sizlə deməli düz elədiniz, imkan vermədiniz. İstəmirəm ki, heç müxalifət daxili məsələlər müzakirə mövzusu olsun. İndi və gələcəkdə də biz hədəfdən yayınmamalıyıq. Tamaşaçımıza təşəkkür edirəm xoş sözlərinə görə və eyni zamanda o duyarlı yanaşmasına görə ki, mənim mitingdə iştirakimlə bağlı deyir ki, 500 nəfər, 1000 adam gəlsin. İnanın ki, amma o da çarə deyil. Tək mənim evimə gələn o 500 nəfər, 1000 adamı güya dövlətin o xüsusi xidmət orqanları, çevik polis alayı, o da güc çatmasa daxili qoşunlar gəlib qabağını ala bilməz, ala bilər. Çox olmalıyıq, meydanda çox olmalıyıq. Əlbəttə ki, yəqin ki, indi mənim özümün də mühafizəmlə bağlı düşünəcəyik, cəbhədaşlarım o barədə düşünəcəklər. Amma çarə o deyil, çarə meydanda çox olmaqdan keçir əziz həmvətənlər. Biz 100 min, unutmamısınız ki, biz kampaniya başlatmışıq, 100 minlik mitinglərə doğru. Biz o 100 min olmaqdan ötürü, bax bizim bu sadiq tamaşaçılarımız, saatlarla bizi dinləyən, ürəyi yanan, başqa işlərini buraxıb, ancaq bu millətin bir tərəfə çıxması üçün nələrsə eləmək istəyən, pulsuzluğu gözə alan, polis zorakılığını gözə alan, mitinglərə gələn, həbsə hazır olan, bax bu, cəsur vətəndaşlarımıza səslənirəm. Sizin özünüzün tək başına cəsur ruh eləməyiniz yetərli deyil. Təşkilatçılıq eləyin. Biz çox almalıyıq. Biz 10 min, 20 min, 30 min olduqca
qalib gələ bilməyəcəyik. Bizimlə hökumət hesablaşmayacaq. Bizim bu dinç mitinglərimizlə o zaman hesablaşacaqlar ki, bizə əvvəlcə sərbəst toplaşma azadlığımızı o zaman hörmət qoyacaqlar ki, biz 50 min, 100 min olaq. Ondan sonra da bizim seçki islahatı tələbimizə hörmətlə yanaşacaqlar. Bizim siyasi məhbuslara azadlıq tələbimizə hörmətlə yanaşacaqlar. Uşaq pulu tələbimizə hörmətlə yanaşacaqlar və nəhayət demokratik seçki keçirə biləcəyik və Azərbaycan xalqı özünün istədiyi adamları seçə biləcək. Amma burada açar məsələ çox olmaqdan keçir. 50 min, 100 min olmaqdan keçir. Ona görə də mən sizin kimi duyarlı, təəssübkeş vətəndaşlarımıza və bizi izləyən həmin on minlərlə sadiq və fədakar demokratiya mübarizlərinə səslənirəm ki, tək başına cəsur mövqə qoymaq yaxşıdır, amma kifayət deyil. Millətimizin xilası üçün on minlərlə insan bu prosesin təşkilatçısı olmalıdır. Təşəkkür edəm Səli bəy. Buyurun, eşidirək sizə. Yox, təəssüf ki, eşidə bilmirik. Bir saniyə, özür istəyirəm. Buyurun, eşidirək sizə. Salam, Şəhriz xanım. Salam əleyküm, buyurun, eşidirək. Şəhriz xanım, mənim Əli bəyə sualım var. Buyurun, buyurun. Canım eşə sualımı deyəcəm. Buyurun, buyurun, eşidirək sizə, buyurun. Əli bəy, axşamınız xeyir olsun. Salam əleyküm. Salam əleyküm. Əli bəy, sizdən çox xahiş edirik. Əli bəy, miting eləyin. Bizim xalq, yəni ki, Azərbaycan xalqı acından qırılır. Valla, o gündəyik ki, böyüklərimizi satmaq istəyirik. Yəni, o gündəyik ki, şəxsən mən özümə görə deyirəm, mən dünən də Qabil bəyin efində dedim ki, mən böyüklərimi şəxsən satmaq istəyirəm. Mənim iki balam var, acdır, bir balam xəstədir. Xahiş edirəm, köməkli edin ki, bizə ki, biz bu rejimi, yəni ki, itirək bu bizim xalqdan, yəni erməni yəni rejimidir bu. Bu, bizə çox zülüm verirlər bunlar. Çox xahiş edin, bizə köməkli edin ki, bu rejimdən canımız qutarsın. Çox sağ ol, çox sağ ol, minnətdaram sizə. Bizim, mən ümumiyyətlə... Allah sizə kömək olsun, çox mütəssir elədi mənə sizin durumunuz. Allah sizə kömək olsun, övladlarınıza da rəhm eləsin. Amma nə qədər insan var bu günə salınmış, nə qədər belə çarəsiz günə salınmış bizim həm vətənlərimiz var. Əziz həm vətənlər, biz yalnız millət olaraq bir-birimizə kömək eləyə bilərik. Bir nəfər, bir partiya, bir müxalifət bloku eləyə bilməz bunu. Mən əvvəlki çıxışlarımda demişdim, mən fürsət bilib onu təkrarlamaq istəyirəm. Çalışıb ona nail olmaq lazımdır ki, mitinglərində taleyi, bizim gələcəyimizin də taleyi bir-iki adamdan, hətta bir-iki qurumdan da asılı olmasın. Biz millətcə təşkilatlanaq. Bizim mitinglərimizin taleyi Milli Şuranın sədri Cəmil Həsənlidən, Xalq Cəfəsinin sədri Əli Kərimlidən ya da bir başqa bir şəxsdən yalnız asılı olacaqsa, bizi hər zaman təcrid edə bilərlər. Millətcə təşkilatlanmalıyıq. Millətcə meydanlara çıxmağı bacarmalıyıq. Bax, həmin bax bizim bu əziyyət çəkən həm vətənimiz kimi, yüz minlərlə belə həm vətənimiz var. Onların çoxu dilsiz, ağızsız, heç internetləri də yoxdur. Heç bizə də baxa bilmirlər. Sözlərini də deyə bilmirlər. Heç olmasa bu həm vətənimiz sözünü deyir. Bax, o insanların hamısına sahib çıxmaq, ölkəyə sahib çıxmağın yolu təşkilatlanmaqdan və çoxalmaqdan gedir. Ona görə də paylaşın bu həqiqətləri, adamları cəlb eləyin bu prosesə, çoxalmağın, təşkilatlanmağın başqa alternativi yoxdur. Buyurun, eşidirik sizə. Salam, axşamınız xeyir olsun, Səmiz xanım. Salam, axşamınız xeyir olsun, buyurun. Dəyərli qonağımız Əli bəyə də salamlayıram və bütün Azərbaycan xalqını salamlayıram. Buyurun, buyurun, çox sağ olun. Əli bəyə bir sualım var. Bu sosial şəbəkələrdə Mehman Hüseynovun deputatlığa namizədliyi vermək barədə məlumatlar iddianım. Mən bilmək istəyərdim, əgər deputatlığa namizədliyi verərsə və ya seçilərsə Mehman Hüseynov, Əli bəy Kərimli bizim o mücahid qardaşımıza dəstək olacaqmı? Təşəkkür edirəm. Əziz həmvətənlər, mən bir-bir deputatlığa namizədləri, seçkiyə gedənləri müzakirə eləmək istəmirəm. Mən dedim ki, biz Milli Şura olaraq hesab edirik ki, seçki islahatı ilə bağlı tələblərimiz həyata keçirilməsə, reallaşmasa, biz bu prosesdə iştirak etməyəcəyik. Amma kimlərsə
hesab edirsə ki, gedib birdə yoxlamaq lazımdır, onlarla da bir işimiz yoxdur. Getsinlər, özlərini yoxlasınlar, xüsusilə də gənc adamlar, hansılar ki, onlar son 10 ildə seçki olmayıb, müxalifətin iştirak elədiyi. Baxın, axırıncı dəfə müxalifətin iştirak elədiyi seçki Azərbaycanda 2010-cu ildə olub. Ona görə də açığı məncə burada biraz da fərqləndirmək lazımdır. Bu seçkilərə fürsət bilib, mandat eşqi ilə, hansısa sövdələşmə eşqi ilə parlamentə getmək, orada təmsil olmaq istəyənlər də olacaq. Amma gerçəkdən də təcrübə toplamaq üçün, bu sistemi içdən tanımaq üçün getmək istəyən müəyyən gənclər də olacaq. Mən prinsip etibarilə hər kəsin hüququna hörmətlə yanaşıram. Biz özümüz doğru bildiyimizi edəcəyik, amma başqalarının da doğru bildiklərini eləmək haqqına hörmətlə yanaşırıq. Buyurun, eşidirik sizi. Buyurun, eşidirik sizi. Bəli, bəli, buyurun, eşidirik sizi. Danışıb görəm. Bəli, bəli, buyurun. Hər vaxtınız xeyir, Sevinç xanım. Hər vaxtınız xeyir olsun. Əli Bey'in də hər vaxtı xeyir olsun. Mən bu diqqətlə qulaq astım Əli Bey'in çıxışına. Onun dediyi iradlar, yəni bu tamamilə belədir, buna razılaşmaq mümkün deyil. Hələ mən deyərdim ki, Əli Bey görkür yadından çıxardıb, Sevinç xanım siz bir dəfə müzakirə edirdiniz Pənahova əmsalını, bunu da yada salmaq lazımdır. Yəni bu çətinliklər hamısı var, bu reallıqdır. Amma boykota gəldikdə bu mənim zənnimcə burada biraz nətər çətinlik çəkilən bir mənalı cavab verməyib. Heç olmazsa Əli Bey'in qoyduğu şərtlərin, iradların heç olmazsa 50%-ni bunlar yerinə yetirsələr, belə olan halda iştirak eləməyə dəyər mənim zənnimcə, mən neyi nəzərdə tuturam? Yəni bu siyasi meydana əldən verməmək, mən bunu nəzərdə tuturam. Baxın, siz burada çıxış edirsiniz Əli Bey, bu internet kanallarında, özünüz də bilirsiniz ki, buna bütün əhali baxa bilmir. Amma orada sizin əlinizdə bir böyük meydan yaranır. Sizin səsinizi daha çox insan eşidir. Yəni bunu əldən, bu meydanı, bu fürsəti də əldən vermək mənə elə bilirəm ki, biraz, nə bilim, biraz riskli məsələdir. Əgər fərz edək ki, siz seçkini boykot elədiniz. Qoy belə olsun. Axı siz dövləti boykot edə bilməzsiniz ki. Məhkəməni boykot edə bilməzsiniz ki. Bu ölkəni boykot edə bilməzsiniz ki. Demək, meydanı tezədən bu reaksiyonerlərin əlinə vermək, bu da biraz riskli məsələdir. Yəni burada əgər boykot olsa belə, sizin özünüz də dediyiniz kimi bayaq dediniz bu sözü, ən azından aktiv boykot olmalıdır. Ən azından. Bu fürsətdən istifadə edib cəmaatın gözünü açmaq lazımdır. Yəni bu sizin partiyanın gələcəyinə uzun ömürlü bir yatırım olardı. Yəni bu qısa bir vaxtda ola bilsin, siz onun faydasını görməzsiniz biz partiya kimi. Amma bir yatırım kimi bu bir ildən, il yarımdan sonra. Çünki bu təyin olunmuş parlament, əgər bunlar yenə də bu köhnə variantı eləsələr, bu 6 aydan bir ildən sonra bu tezdən insanlarda xəyal qırıqlığı yaranacaq. Bunlar görəcək yenə həmən şeydir də bu nəfə Həsən keçər, keçərəsən. Yəni o vaxtı sizin bugün elədiyiniz yatırım sizin dadınızda çata bilər. Təşəkkür edirəm. Mən vətəndaş kimi, mən bax belə fikirləşirəm. Daha vaxtınızı çox ala bilmirəm. Bax belə fikirləşirəm ki, burada bir 50-50-yədir. Yəni burada bir siyasətçi kimi bir kompromis variantını imkan olsa, bu kompromis variantını da əldən vermək olmaz. Çünki bu siyasi meydanı əldən vermə meydanı ötəri. Minnətdar sizin arxanızda gələn insanları biraz onların da tanıtmaqdan ötəri. İndi siz 5-10 nəfər biz hamımız tanıyırıq. Bax, orada 5-10 nəfər deyil, onlar heç kəs tanımır. Onlar bir meydana çıxsınlar, onlar da öz potensialını görsətsinlər. Bu baxımdan. Vaxtınızı aldım, üzr istəyirəm. Təşəkkür edirəm. Əli bəy, daha bir zəngi qəbul edək mi, sonra siz cavablandırarsınız? Bəli, buyurun, eşidirik sizi. Salam, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Sizin Əli bəy də salamlayıram. Mən qısaca deyəcəm, Əli bəy, bu rejim, yəni 26 gün hakimiyyətdə olmağa layiq olmayan bir rejim, 26 il hakimiyyət. Təəssüf, itirdik zəngi. Buyurun, Əli bəy. Çox sağ olun, təəssüf ikinci zəngi eşidə bilmədik, amma birinci zəngi eşitdik, həm vətənimizin hər zaman suallarını maraqla dinləyirəm, çox
diqqətlə o da prosesi izləyir, hazırlıqlı bizim soydaşımızdır. İndi də yanaşmalarında çox ciddi məntiq var. Əziz həmvətənlər, əlbəttə ki, bizim tələblərimizin hətta bir qisminin nəzərə alınması şəraitində də biz situasiyanı yenidən dəyərləndirəcəyik. Hətta bir qisminin nəzərə alınması, bizim orada indi deməli 6 şərtimiz var, tələbimiz var. Ən əsaslarını yazmışıq yer gəlmişkən bizim ora. Məsələn, əslində seçici siyahıları çox vacib bir tələbdir. 2 milyon orada bilirsiniz Sevinç xanım, 2 milyondan artıq orada saxtakarlıq var seçici siyahılarında. Amma məsələn, heç biz onu salmamışıq o şərtlərin içinə. Yəni biz o şərtlərin içinə ən vaciblərini salmışıq. Amma prinsip etibarilə mən mümkün sayıram ki, o tələblərin də hamısı yox, bir qismi heç olmasa təmin olunsa, biz yenidən dəyərləndirərik seçkidə iştirak məsələsini. Və o cümlədən bizim o sual verən həmvətənimiz ki, deyir ki, həmin o təbliğat imkanlarından istifadə eləməyə, gələk o imkan olsun ki, istifadə eləyək. Bilirsiniz, 2015-ci ilin seçkilərində, sonuncu toplam seçkilərində heç bir televiziya imkanı olmadı axı. Nə partiya kimi, nə fərq kimi. Televiziya imkanı olmadı. Televiziya imkanı yox olmadı, miting imkanı olmadı. Yaxşı, televiziya imkanı yoxdursa, hərçənd ki, bu saat bu ictimai televiziyanın böyük bir auditoriyası yoxdur və oradakı 4 dəqiqəlik çıxış da böyük bir şey demək deyil. Amma yenə də düşünmək olar. Amma ictimai televiziyada o efir vaxtı da yoxdur. Sərbəst toplaşma azadlığı da yoxdur. O zaman o sizin dediyiniz o effektləri də əldə eləmək imkanları yoxdur. Amma buna baxmayaraq, biz bu prosesi daimi diqqətdə saxlayacağıq. Əlbəla, həmin bu tələblərimizə azacıq da pozitiv reaksiya olsa, biz durumu yenidən dəyərləndirəcəyik. Bizim son qərarımız yoxdur. Bunu xüsusi olaraq altını cızıram mən. Cəmi sabah, 1-2 gün, 3 gün sonra, 1 həftə sonra elə hadisələr ola bilər ki, bizim o tələblərimizin bir hissəsi heç olmasa ən əhəmiyyətləri qəbul olunur və biz öz qərarımıza yenidən baxa bilərik. Mən bir daha vurğulamaq istəyirəm ki, azacıq rəqabət şəraiti olsa biz o seçkiyə qatılacağıq. Biz hansı halda qatılmırıq və qatılmayacağıq? Bütün deməli qapı pəncərə bağlanıbsa, bütün imkanlar əldən alınıbsa və nəticə %100 bəllidirsə, orada bağışlayıb özümüzü aldada bilmərik. Amma azacıq imkan olacaqsa biz o imkandan istifadə edəcəyik. Eşidirək sizi, buyurun. Salam, axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, buyurun. Əli bəy, salamlayam, sizin xamışınızı xamışlayam. Mən bu prosesə elə bir ki, bir dünya çempionatına keçirilən bir şahmat onun üçün baxıram. Yanvar ayında biz ağlarla oynadıq, yəni ki, çoxlu insan mitinə girişdi. Və sonra keçdik biz ikinci on qərarlara. Oktyabr ayının 19-da yenə biz ağlarla oynadıq, hücuma keçdik. Yəni ki, indi keçirdik müdafiə qərarlarına oynayanda biraz mən müdafiə olmuyorsam, nə əsasən. Deməyim nədir? Deməyim odur ki, Əli bəy çox düzgün vurğuluyor, bunda amma bir əmması var. Yəni mən öz nəzəri cəhətdən baxıram, gələcəyə də tutaq ki. Hamı hakimiyyətdən narazıdır. Amma tutaq ki, müəyyən bir insanlar var ki, müəyyən toplum, yəni deyirdilər ki, İlham Əliyev yaxşıdır, ətraf pisdir. Və bunlar indi biz qaralar oynayır, oyuna, axşama keçib, ağır ayında fiqurla keçib hücuma, ətrafını uzaqlaşdırır və İlham Əliyev belə göründüyü yanır ki, yəni ətrafım pisdir, mən çıxadıram və parlamentdə buraxıram, keçirən tədə parlament sisteminə və biz tutaq ki, keçdik, milli şura keçdik, tutaq ki, baykotlarında aktiv bir baykot, belə pasiv bir baykot. Mən gələcəkdə mən ağır çəkməyəcəm, müxalifətin etifadını çəkməyəcəm və müəyyən qüvvə insan müxalifətin insanları, hansı ki beynəlxalq təşkilatlar tərəfindən tanınan müxalifətin iştirakları getdilər bir 15%-20% səs aldılar və tutaq ki 60-70% hakimiyyət aldı 10-15% tutaq ki bir tərəflər və 15-20% tutaq ki məsəl üçün müxalifət və müxalifətdən kimi çox optimistsiniz, buyurun eşidirək. Yox, bunu eləyəcəklər. Mən də bir söz deyəm, bunu eləyəcəklər. Yəni bu beynəlxalq təşkilatlar bu parlamentin, yəni legitim parlament olmasına görə. Yəni bunu eləyəcəklər, baxarsınız, zaman görəcək, baxarsınız, mən özümü yada salarsınız. Və hətta o bir nəfər ki var ki, mən ad çəkmirəm, olacaq Ziyafət Əsgərovun yerinə mənə də gəlir. Yəni üçüncü, yəni mavi kimi və beynəlxalq təşkilatda göstərəcək, baxın, bu da bizim legitim parlamentimiz və Əli Kərəmli və Əli bəy, bu bizim millətçi mitingə çıxır, əsas sualı nədir? Uşaq pulu, yəni o, sonra bu tibbi sığorta və mən sizə deyirəm, tədə parlamentin olan kimi uşaq pulu qoyulacaq müxalifət tərəfindən
parlamentdə səsə və uşaq pulu qəbul olunacaq. Və hansı ki, bugün mitingə çıxan insanların hansı ki, uşaq puluna belə meydana çıxırlar, onları da biz səyəcəyik. Yəni ki, cəmat cəhəl doğrudan da qaçlarla Əli bəyə, İlham Əli bəyə ətrafı pisimir. Təzə qədər insanlar yaxşı oldular və bəzi adımlar atılacaq ki, gələcəkdə Mehriban xanımı takib prezident olmasına görə. Və mən sizə bir dənə şey xatırlayım, Əli bəy çox güzel xatırlayır. Mən 88-dən bu hərəkətdə olmuşam. 18 noyabr, 5 dekabr o padvalda yatmışam, o tribunalda padval var. Biz gündüzdə orada yatırdıq, gedirlər meydan boş qalmasın deyək, sırf od qırağına. O vaxtların 1 milyon, 2 milyon insan zaten mitinglərə çıxırdı. 92-ci ildə Əli bəy yaxşı xatırlayır ki, hamı Elçi bəyə tərəfində olurla, bir Nizami Süleymanov var idi akademik. Çıxırdı ki, mən çörəyə pulsuz eləyəcəm. İnan Allah ki, mən o Bakıda biznesdə məşğulündəyək. Çox insanlar o çörəyə pulsuz olduğuna görə getdi, Nizami Süleymanova səs verdi. Mən bir hansı 20-30%, hansı ki 100% Elçi bəy istəyirdi. 20-30% getdi o çörəyə pulsuz olduğuna görə. Nizami Süleymanova səs verdi. İndi yəni deməyim odur ki, yenə də bu uşaq pul veriləcək, yavaş-yavaş addımla atılacaq ki, Akasiyyələ Mehriban xanım çörək verə adamdır, hakimiyyətin İlham Ətrafı pis adamlardır. İndi yaxşılar gəlib. Aydın bəy, məhz bizim məntiqizə tutduq. Gəl, təşəkkür edirəm, başqaları da qoy danışsın. Çox sağ olun, minnətdarıq sizə. Çox sağ olsun bizim hörmətli tamaşaçımız Sevinç xanım. Çox deyirəm, maşallah, sizin efiriniz politologlarla doludur. Deməli, keçmiş hərəkatçı həm vətənimiz əsr belə bir politolog kimi versiyaları irəli sürürdü. Amma biraz optimistim. Hökumətin belə bir optimist senarilərə getmək fikri yoxdur təəssüf ki. Şaş ki, getmiş olardı. Açığı mən heç məyus olmazdım. Sizin dediyiniz senari özünü doğrultsa, müxalifətdən kimlərisə hətta 10-15% buraxsalar ora, uşaq pulunu təmin eləsələr. Elə bilirsiniz, mən buna görə məyus olaram. Əksinə çox sevinərəm. Kaş ki, bizim apardığımız bu mübarizə, eyb yox, kim istəyir özünə aparsın, bağlasın onu. Kim istəyir aparır, özünə bağlasın. Amma kaş ki, bu millətin uşaq pulu problemi həllini tapsın. Kaş ki, bizim o tibbi sığorta ilə bağlı tələbimiz öz həllini tapsın. Siyasi məhbuslarla bağlı tələbimiz öz həllini tapsın. Bilirsiniz, əlsən vətənlər. Keçən proqramların birində mən istinad elədim. Azadlıq radiosunda 20 min nəfərin iştirak elədiyi bir sorğunun nəticələrinə istinad elədim mən. Orada soruşulmuşdu ki, ən böyük ölkənin problemi nədir? Açığı səs vermədən qabaq mən də nəticənin bu qədər bir mənalı olacağını düşünmürdüm. Və bilirsiniz, orada trollar sorğulara müdaxil edirlər, amma əsasən İlham Əliyevin mənim adım olan sorğulara müdaxil edirlər. Amma buna fikir verməyiblər. Və həmin o 20 min adamın arasında 14% işsizliyi saymışdı ən böyük problem. Amma 74% bilirsiniz nəyi saymışdı? Ədalətsizlik, rüşvət, qohumbazlıq, korrupsiya, bunlar bir qrafada getmişdi. Ona görə də bu idarə etmə qaldıqca Azərbaycanın problemləri həll olunmamış sayılır. Bizim problemimiz təkcə uşaq pulu deyil ki, biz 19 yanvarda da o zaman biz daha çox Mehman Hüseynovun azadlığa çıxmasını qabartmışdıq. Siyasi məhbuslara azadlıq tələb edirdik. Mehman Hüseynov azadlığa çıxdı. 52 nəfər siyasi məhbus azadlığa çıxdı. Nail olduq ona. Amma bununla Azərbaycanın problemləri bitdi mi? Əksinə görür nə qədər bizim problemimiz var. İndi kaş ki, bu uşaq pulunu həll edəsinlər. O zaman Azərbaycan xalqının özünə inamı daha da artar. Görərlər ki, baxın, bax, mübarizə aparanda nəticəsi olur. Kim istəyir onu öz adına yazsın. Amma bundan belə hamı başa düşəcək ki, bizim apardığımız o mübarizənin nəticəsidir ki, bu tələb xalq tərəfindən dəstəkləndi və hökumət bir gün tez bunu eləməli oldu. Deməli, burada xalq hansı nəticəni çıxardacaq? Daha çox mübarizə aparsaq, daha çox əldə edərik. Əgər uşaq pulunu əldə elədiksə, siyasi məhbuslara azadlığı da əldə edərik. Əgər uşaq pulunu əldə elədiksə, maaşların, pensiyaların artırılmasını da əldə edə bilərik. Uşaq pulunu əldə elədiksə, azad bazar rəqabətini tələb edə bilərik. Seçki islahatı tələb edərik. Demokratik seçki tələb edərik. Ona görə də əgər hökumət sizin dediyiniz kimi kaş ki o addımları atsın, bundan məyus olmaq lazım deyil. Mən şəxsən sevinərəm bu addımların atılmağına, ondan narahat olmaq lazım deyil. Qaldı müxalifət adı ilə. Orada kimlərinsə təmsil olunmağına, bilirsiniz əziz həmvətənlər, mən 2005-ci ildə seçkilərdə qalib olmuşam, özü necə qalib olmuşam? BBC-nin sənədli filmi var, bir saatlıq
Orada mənim seçki dairəmdə 31 nömrəli Suraxanı seçki dairəsində buradan seçicilərimə təşəkkürümü bildirirəm, o zaman möhtəşəm dəstək vermişdilər. Orada seçki məntəqələrində həmin bax o seçki qutuları uğrunda fiziki mübarizəni çəkib BBC sənədli film çəkib. O şəkildə mən orada qalib gəlmişdim, amma götürdü Konstitusiya Məhkəməsi ləğv elədi və müxalifət adı ilə bilirsiniz ki, məsələn, tamamilə başqa adamların parlamentdə təmsilçiliyinə imkan yaradıldı. 2010-cu ildə də 150 müşahidəçi var idi mənim hüquqlarımı müdafiə edən. 22 məntəqənin protokolu bugün də mənim əlimdədir, amma sonra nəticələri ləğv elədilər. Demək istəyirəm ki, biz seçkiyə getsək də, hal-hazırda vəziyyət belədir ki, məni, Cəmil Həsənlini, Milli Şuranı, Xalq Cəbhəsinin rəhbərliyini, hökumətin əlində olan seçkidə, əgər seçki komissiyaları onların istədiyi kimi olacaqsa, onlar onu yenə buraxmayacaqlar. Yenə də hansı müxalifətçini orada görmək istəyirlərsə, onu buraxacaqlar. Ona görə də sistemi dəyişmək lazımdır ki, seçki komissiyaları monopoliyadan çıxsın. Həmin bu Məzahir Pənahovun rəhbərliyi elədiyi bu saxtakar mexanizm sıradan çıxsın. Və orada biz xalqdan mandat alaq, hökumətdən mandat istəmirik, xalqdan alaq o mandatı və onu hökumətin imkanı olmasın ki, o müxalifətçidən yox, bu müxalifətçiyə versin. Ona görə də bu mexanizmin uğrunda biz mübarizə aparırıq. Hökumət isə kiməsə mandat verəcəksə, onu sizin kimi diqqətçil vətəndaşlarımız görəcək və heç bir saxtakarlıq Azərbaycan xalqının mövqeyini dəyişə bilməyəcək. Təşəkkür edirik, eşidirik sizi, buyurun. Axşamınız xeyir, Sevinç xanım. Hər vaxtınız xeyir olsun, buyurun. Əli bəy, də salamlayıram. Keçən dəfə mən sual vermək istəyirəm, yarımçıq qaldı. Bu səfər indi keçək suala, buyurun, keçirik siz, buyurun. Əli bəy, sualım sizə deyim. Özünüzdə görürsünüz ki, tac ötürmə prosesi artıq başlayıb. Başlayıb, şey gedir. Bu nazirlər dəyişməklə başladılar. İndi bu parlament seçkilərini ortalığa atıblar. Hətta Moskvadan xeyir dua da aldılar. Parlament seçkilərini mən başa düşdüm ki, boykot edirik. Hə, lap yaxşı, çox gözəl. Bəs əgər üçüncü proses, yəni ki, Mehriban Əliyevanı hakimiyyətə gətirmək prosesi üçün sizdə hər hansı bir əksinə olmaqsın, sizdə hər hansı bir plan varmı? Mən bunu demək istəyərim ki, bizim xalqımız istəməzdi ki mafiyoz bir qadın gəlsin hökumətin başında otursun, çünki bizim laf belə götürsək Sevinç xanı kimi nurani qadınlarımız var, nurani xanımlarımız var, onlar olsaydı laf yaxşı olardı. Bir də ki Əli bəy, sualım ondan ibarətdir ki, mən hər gün demək olar ki hər gün Qabil bəyin verilişinə baxıram, çox belə həm də aktiv də iştirak edirəm. Orada bütün xalq miting istəyir. Bəli. Xalq uca yanır, miting istəyir. Bu barədə də istəyərim bir iki kəlmə deyərdiniz. Çox sağ olun. Minnətdar. Çox sağ olun. Deməli, əvvəlcə sondan başlayayım ki, xalqın miting istəməyi yaxşıdır. İstəməsəydi pis olardı, bu yaxşıdır. Amma təkcə bir neçəmin adamın israrən istəməsi kifayət deyil. Çoxalmalıyıq, əzizən vətənlər. Çoxalmalıyıq. Baxın, bax, bu ilin ərzində Azərbaycan Xalq Cəbhəsinin 100 nəfər təqribən funksioneri həbs olunub bu mitinglərə görə. 100 nəfər. İndi Sevinç xanım bəzi detalları da bilir, bəzi detalları ictimaiyyət üçün hələ açıqlamaq fikrimiz yoxdur. Həddindən artıq adamlara çox böyük əziyyətlər verilir. Təkcə həbslər deyil, işdən çıxarılmalar var, ailələrin təqib olunmağı var, işgəncə görənlər var. Yəni bu mitinglər asan başa gəlmir. Ona görə də xalqımız o fürsətləri qiymətləndirməlidir. Demək istəyirəm ki, açıq deyirəm, yəni dönə-dönə təkrar edirəm, ən böyük biclik düzdüşdür. Əgər bu boyda böyük itkilər bahasına olmasaydı, elə hər 5-6 gündən bir yoxlayardıq görə cəmaatımız hansı ovqatdadır. Amma axı çox kifayət qədər baha-başı gəlir partiya funksionerlərinə. Zəhmət olmasa, biz də bu adamları düşünək, hazırlaşaq. Görürsünüz ki, məsələn, 19 oktyabrda miting üçün daha biz nə demədik? İndi bizim həm vətənimiz deyir ki, ailənin daxilində tac ötürmə əməliyyatı planlaşdırılır. Biz axı neçə müddətdir bir ailənin hakimiyyətindən danışırıq, 50 il, yarım əsrlik hakimiyyətə xalqın etirazından danışırıq. 19 oktyabr ərəfəsində də elə bunu əsas motiv eləmişdik. Ondan əvvəlki bütün çıxışlarımızda da deyirik, özümüzə bir sual verək, niyə biz 19
oktyabrda olmadı 50 min, 60 min. Niye olmadı? Bax, 10 min adam gəlmişdi, qorxusuna qalib gəlmişdi, 10 mindən də bəlkə artıq adam. Baxmayaraq ki, polis soraqçılığı vardı, baxmayaraq ki, yollar bağlanmışdı, baxmayaraq ki, ictimai nəqliyyat metro dayandırılmışdı. Amma 10 min, bəlkə daha artıq adam o maniyələri aşaraq gəlmişdisə, niyə 50 min gəlmədi? 10 milyon insanın içindən, olsun bax 7 milyonun içindən, niyə 50 min gəlmədi? Biz bunu açıq danışmalıyıq. Əlbəttə ki, sabah olmasa da bir-iki gün biz yenidən mitinglər qərarı verəcəyik. Söz gəlişi deyirəm mən bunu, vaxtı. Təzədən biz görəndə ki, ictimaiyyətin arasında həqiqətən də miting tələbi güclüdür, biz bu qərarı verəcəyik. Amma biz indi bu aradakı fasilə dövrünü boş oturmamalıyıq. O miting potensialını böyütməklə məşğul olmalıyıq. Əgər bu gün, məsələn, 15 min adam varsa ki, onlar israrla miting tələb edirlər. O 15 min miting tərəfdarına xahiş edirəm ki, onlar israrla o mitingi Milli Şuradan tələb eləməyə əvəzinə qarşısına hədəf qoysun ki, hər ay bir nəfər mitingçi tapacam əlavə, özümdən başqa. İki aydan sonra o desin ki, mənim artıq iki nəfərim də var əlavə özümdən başqa. Yəni, biz bu cür getməliyik, böyüməliyik. Eyni adamların eyni şeyi təkrarlaması alınmır. Bir variant budur. İkincisini də deyim açıq sizə. Bilirsiniz, buradakı hələlik ki, Azərbaycanda mitingləri siyasi partiya olaraq biz təşkil edirik, təşkilatçı olaraq, Milli Şura olaraq. Hökumətin də, görürsünüz, bizim demək olar ki, tam olaraq rəhbər heyəti həbs edirlər. Bax, 19 oktyabr günü Xalq Cəbhəsi və Milli Şuranın rəhbər kadrolarından bilirsiniz nə qədər adam təcrid olunmuşdur? Haradasa 200-300 nəfərə qədər. O, tutqalı qalan sayıları 39 nəfər oldu. Amma ümumiyyətlə o gün həbs olunanlar, haradasa 200-300 nəfər əsas funksionerlər götürülmüşdür. Ona görə biz iş görə bilmirdik. İndi ona görə də mən sizə dönə-dönə müraciət edirəm. Bu miting məsələsi partiyalar üstü məsələyə çevrilməlidir. Milli məsələ olmalıdır artıq. Bax, başqa ölkələrdə mitingləri çox vaxtı belə avtoritar rejimlərdə partiyalar eləmir axı. Baxın, bax, bu son günlərdə keçirilən, mən biraz əvvəl danışmışdım bu barədə. Bizimlə paralel hansı ölkələrdə miting keçirilirdi həmin bu oktyabr ayında? Hong Kongda kim keçirirdi? Partiya mı keçirirdi? Yox. Xalq keçirirdi və sonda seçkilərdə möhtəşəm qələbə qazandılar və həmin o administrasiyada bunu nəzərə almaq məcburiyyətində qaldı. Harada keçirirdi? Boliviyada. Nə oldu? Qovdular Moralesi. Kim eləyirdi? Xalq eləyirdi və nail oldu. Harada keçirirdi? İraqda, yeri gəlmişən, İraqın da baş naziri istifaya getməyə məcbur oldu. Özü də bunu mən İlham Əliyev və ətrafı üçün xüsusi olaraq bəd xəbər kimi vurgulamaq istəyirəm ki, güya bizi sıxışdırıb salmaq istəyirlər o zor müstəfisinə ki, ay orada kimlərsə təxribat eləsin, polis də zor tətbiq eləsin. Siz bunun riskini başa düşmürsünüz. Həmin də İraq çox rahat idi, İraq hökuməti ki, artıq zor müstəfisindədir. Nümayişçilər daş atırlar, molotov kokteyli atırlar yandırıcı şüşələrdə. Hökumət də onlara güllə ilə cavab verir. Bilirsiniz nə qədər itki oldu bir aydan artıq mitinglərdə? 400 nəfərə qədər adam güllələdilər. Amma xalqı durdura bilmədilər. Axırda baş nazir istifaya getdi. Sonra harada idi mitinglər? Çilidə. Kim eləyirdi? Müxalifət mi? Yox, xalq özü eləyirdi. 1 milyona qədər insan toplaşdı və yenicə xalq tərəfindən seçilmiş prezident məcbur olub hökuməti də istifaya göndərdi. Bütün tələbləri də qəbul elədi. Bütün deməli olar ki, Livanda yenə xalq tərəfindən seçilmiş hökumət istifaya getməyə məcbur oldu. Kim eləyirdi? Partiya mı? Yox. Xalq özü eləyirdi. İranda, gözümüzün qabağında, bir İranda həmin o nümayişçilər məğlub oldular. 6 ölkədə xalq tərəfindən keçirilirdi bu aksiyalar. Onun 5-ində qalib oldular. İran biraz başqa söhbətdir. İndi bu çox gecdə onun üzərində çox dayanmaq istəmirəm. Amma demək istəyirəm ki, oradakı artıq avtoritarizmdir. Oradakı artıq müxalifət fəalları tam kontrola götürür. Yavaş-yavaş təşəbbüsü xalq müxalifətdən götürməli üzərinə. Mən özümüzü məsuliyyətdən kənara qoymaq istəmirəm. Yox, olmayacaq bu. Hər zaman ən məsuliyyətli və vacib mitinglərdə biz iştirak edib, onun təşkilatçısı olacaq. O barədə narahatçılıq yoxdur. Amma tək bizdən asılı olmalı deyil. Bax, dediyim, həmin vəziyyət yerlənədə yaranacaq. Biz növbəti mitingi təyin edəcəyik. Onlar o təşkilatçıları götürəcəklər, hamımızı tanıyırlar. Qalanlar da miting günü götürəcəklər. Və sonra nə olacaq? Bax, soruşuram mən sizdən. Xalq yavaş-yavaş üzərinə götürməli. Siz axı tanımırlar. Siz axı çoxsuz. Siz bunu üzərinizə götürsəz,
tamam başqa vəziyyət yaranacaq. Ancaq partiyanın üzərində qalanda bu, funksionerlərin üzərində qalanda onlar prosesə nəzarət elədiklərini düşünürlər və daha da azğınlaşırlar, istədiklərini eləyirlər. Fikirləşirlər ki, aha, bütün silahlar var əlimizdə, hamısını həbs eləyərik, bundan da bir iş bitəcək. Siz o mesajı verməlisiniz ki, xeyir, biz xalqıq, bizim taleyimiz nə Cəmil Həsənlidən, nə Əli Kərimlidən, nə başqa müxalifət liderindən, nə Milli Şuradan, nə AXCP-dən asılı deyil. Hətta onlar bu mübarizəni hansısa səbəbdən aparmasa da biz xalqıq, biz azadlığımızı, ədalətimizi alacaq. Xalq belə olmalıdır və bunu biz xalqlıqla köməkləşib 100 min insana, 100 minlərə çatdırmalıyıq biz bunu. 10 min, 15 min adamın israrla miting tələb eləməsi yaxşıdır, ovqatı saxlayır. Mən buna sevinirəm, amma bu kifayət deyil. Böyük dəyişikliklər üçün biz işləməliyik, sistemli işləməliyik. Buyurun, eşidirik sizi, buyurun. Hə, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Salam olsun, gözəl xanımımız. Bizim əsr başı Lady xanımımız sizsiz də. Mən Əli bəy də salamlayıram. Çünki çox yəni məmnun oldum ki, mən axır ki Əli bəylə yəni belə bir samasta bir olduq. Bizim yəni həm sualımızda, həm də yəni danışığımızda. Deməyimiz o idi ki, bəxtbara bir vətəndaş söylədi ki, uşaq pulu versələr, belə bir sakitlik olar. Biz ona kifayətlənmirik. Uşaq pulu da versə, nə eləsə də, bunların artıq iç yüzü açılıb. Bunu xalq nə qədər də olsa sevməyəcəklər onsuz da. Əli bəylə inanırsınız ki, 90% xalqdır. Xalq Əli bəyləndir. Əli bəyin də o yanındakı olan insanlar da tərəf olsaydılar, bir-birləşdiydilər, dəyişət inqilab, çox böyük dəyişət sürəti inqilab olardı. Çünki mən inanıram Əli bəyə, çünki Əli bəy çox düşüncəli, çox inteligent, həm də belə çox politik adamdır, çox gözəl. Mən o da ki, demək istəyirəm, siz əgər deyirlər ki, bunlar geçməyəcəklər, bunlar məcbur olsa da gələcəklər. İstərdi ki, bütün çünki xalq qalxıb, ona İlham bəyə, bəkəm də bəy demək olmaz, artıq onlar bizə çox cinayətlər törədiblər, çox insanlara qarşı zor təbii ediblər. Bu milli qəhrəman olan insanlar niyə türmədə qalanlar, nəyə görə? Onu onlara soruşmaq, hansı səbəbə görə insanlar onu seçərlər? Mən inanmıram, əgər ki İlham bəy artıq bu terror kimi hərəkət edir, Mehriban xanım gəlsə, terrorumuz daha da yüksələcək, Azərbaycan blokada da olacaq. Bizə elə bir insan lazım deyil heç. Biz istəyirik ki, dinç əhali, yəni insanlar dinç əhali yaşasınlar. Yəni Əli bəy demokrat adamdır, azad bir insandır. Ona düşüncəyi qədər, yəni heç kəs ola bilməz. Ona görə də biz belə bir insanı lider seçmək istəyirik. Lider də olacaq Əli bəy, mən inanıram. Çünki mən artıq Əli bəylə bəkəmdə yaşadı bir insanı, mən köynə bir insanı, o vaxt xalq cəbədə biz olmuşuq. Amma İran hazırda mən başqa ölkədəyim, Avropadayam, 19 ildir. Biz hər gedişatı izləyirik. Biz istərik ki Əli bəyin düşüncəyi, bax inan ki hamı sevinər, hamı. Yəni Əli bəy ki, təşəkkür edirik xanım. Təşəkkür edirik, çox sağ olun, minnətdarıq sizə. Oldu, çox sağ olun. Sağ olun, çox sağ olun. Sevinç xanım, çox həssas məsələlərə toxundu xanım. Əvvəla təşəkkür edirəm bu dəstəyinizə görə. Və altını çizmaq istədiyim o məqamdır ki, bizim hörmətli tamaşaçımız vurguladı. Bəli, nə olsun indi bu, tutaq ki, uşaq pulunu verdilər, məyər bütün başqa elədiklər unuduldu mu? İndi əgər bir hökumət, kəş ki, versinlər. Amma əgər uşaq pulunu versə, bəs biz yarım əsirlik ailə hakimiyyətini bağışlamalıyıq, onun davam etməsini istəməliyik. Uşaq pulu olsa, biz belə mülkücəsində deməliyik ki, yox, bu bizim parlamentimizdə olmasın,
bələdiyyəmizdə olsun, basın, məhkəməmizdə olmasın, adablığımız olmasın, normal iqtisadiyyatımız olmasın, normal səhiyyəmiz, tibbimiz olmasın, eyb yox, uşaq bunu bilər, bu bizə dəstir. Mən inanmıram, Azərbaycan xalqı belə düşünsün. Azərbaycan xalqı mütləq haqq elədiklərini almalıdır. Ölkədən daşınmış o 100 milyarda qədər vəsait necə olsun? Azərbaycan landramatı, 10 ildə daşınmış 48 milyard dollar pul, offshore hesablardakı holdinglər necə olsun bəs? Azərbaycan xalqının ədalət istəyi necə olsun? Ona görə də kaş ki, bizim mübarizəmiz heç olmasa daha bir nəticəni versin. Bu il biz ilin əvvəlində bəzi sosial sərəncamlara nail olduq. Onların üst-üstə qiyməti 2,4 milyard idi bu il üçün. Gələn 2020-ci ildə həmin sərəncamlarla 4 milyard əlavə pul ödəniləcək xalqımıza. Min şükür buna nail olduq bircə səylərimizlə. Amma çalışaq, uşaq puluna da nail olaq, tibbi sığortaya da nail olaq və heç kimdə narahat olmasın ki, bununla Azərbaycan xalqı daha demokratik dəyişiklik arzusundan, cümhuriyyət sevdasından, azadlıq ədalət sevdasından vaz keçəcək. Elə şey yoxdur. Buyurun, eşidirik sizi. Salam, mən özümü təqdim etmək istəyirəm. Mən Orxan Baxışlıyam, mən Fat Əhmədliyam. Sizin axşamınız xeyir, sevinçlə. Nəhayət ki, 223-cü rəhdən sonra sizə çıxa bildim. Sizi də, sizin qonağınız da Azərbaycanın 21-ci əsrin siyasətinin lideri Əli Kərimliyin bir rəhdən salamlayır və ona xeyir dualarımızı tatdırır. Təşəkkür edirəm. Əli bəyə mənim bir sualım var. Buyurun. Əli bəyə mənim bir sualım var. Əli bəy, yaxşı olmazmı ki, belə deyək də, oktyabr mitinglərindəki kimi mitingləri elan edəndə, ümumi respublika mitingi elan edək. Çünki özünüz də bilirsiniz ki, bütün rayonlardan yollar bağlanır bir neçə gün öncə və bir neçə gün öncə Bakıya gələ bilməyənlər, imkanı olmayanlar Bakıya gələ bilmir. Olmazmı ki, bütün rayonlarda mitinglər eyni vaxtda təşkil olunsun, ümumi respublika mitingi elan olunsun və Bakıya gələ bilməyən şəxslər öz rayonlarının icra hakimiyyətlərinin qarşısında, mərkəzi meydanlarda etiraz aksiyasından keçirdinlər və beləliklə güc açılmasın. 19 oktyabrda mən də oradaydım mitingdə, gördüm 45 minə yaxın polis işçisi tökmüşlər ora meydanlara və bizi də meydana girməmişdən götürdülər Əli bəyin yanından. Yəni mənim sözümlə, mənim özüm də bir cəhətçiyəm və bu mübarizədə bir 10 ilə yaxındır varam, artıq 9 noyabrda, bu ayda isə olsaq 9 noyabrın ikisindən alıb. Çıxmışam mübarizəyə. Mən indənə ki, bir kiçik bir xatirə deyim. Noyabrın 4-də Əli bəyin, Suraxanda Əli bəyinə görüşə getmişdim. Mən şəxsi təşəbbüsümlə Günəşlidə, V-massivlərində. Mənim indənə ki, bu xatirə heç vaxt yadımdan çıxmayacaq. Çünki mən uşaqlıqdan Əli Kərimliyə inanırdım və inanırdım ki, Əli Kərimli bu xalqı bir gün azadlığa çıxaracaq. Və mən bugün o necə oynayıcılar inanmıyorsa uşağın sevimli uşağı inanırdım. Və bugün də oynayıcılar inanıram ki, Əli Kərimli tezliklə Azərbaycanımızı, gözlərimiz Azərbaycana öz azadlığına qovuşduracaq, öz saadətinə qovuşduracaq və artıq xalqımız görəcək ki, prezident necə olur, prezident nəfər olmalıdır, prezident necə olmalıdır onu görəcək, konstitusiyon prezident necə olur, xalqa necə işləyir, bax onu inşallah görəcək, mənim sualım bu, bayaq dediyim kimi. Bir şeylər fikirləşilir mi, düşünülür mü ki, ümumi respublika mitingi olsun gələcəkdə inşallah. Sizə də təşəkkür edirəm, Sevinç xanım. Azərbaycanın doğrudan da ən sevimli insanlarından bilirsiniz ki, siz doğrudan da qəhrəmanlıq tarixi yaratdınız öz adınızla. Çox sağ olun. Sizə bir daha təşəkkür edirəm. Əli bəyə də bir daha salamlayır və bütün ailəm adına ona salamlarımı çatdıram. Əli bəy, biz sizin yanınızdayım. Bütün gücümüzlə sizin yanınızdayım. Çox sağ olun. Xeyrə qalsın. Gecəniz xeyrə qalsın. Çox sağ olun. Sağ. Əli bəy. Çox sağ olun. Çox təşəkkür edirəm bu xoş sözlərə görə. Amma bəzi dəqiqləşmək eləməliyəm. Mən əlimdən gələni eləyəcəm xalqımızın qurtuluşu üçün. Amma Əli Kərimli ya da bir başqa insan milləti qurtara bilməz, əziz həmvətəndər. Mən bunu etiraf eləməliyəm. Biz millət olaraq qurtula bilərik. Millət olaraq yüz minlər vətəndaş olmağa söz verib, haqqın, ədalətin yanında duracağımıza söz verib, mən ləyaqətli həyatı tox həyatdan üstün bilirəm deyib özümüzə söz verib, millətimizə sahib olmalıyıq. Yoxsa bir nəfər, bir neçə nəfər, ən fədakar və qabiliyyətli insanlar da azad olmaq üçün fədakarlığa hazır olmayan milləti azad edə bilməz. Bu, acı da olsa bir reallıqdır. Hamımız millət olaraq azadlığımız üçün fədakarlıq eləməliyik biz.
regionlarda mitinglər əlbəttə ürəyimizdən keçir, əvvəllər eləmişik. Hökumət mitinglərə imkan vermir, heç Bakıda imkan vermir, nəinki regionlarda. Razılaşdırılmamış mitinglər üçün isə hələlik regionlarda o potensial böyük deyil. Bəs mən sizə niyə görə hər dəfə müraciət edirəm ki, yaşayış yeri üzrə təşkilatların, kəndlər üzrə, məhəllələr üzrə, binalar üzrə təşkilatlanın. Biz bilək ki, hansı rayonda, hansı kənddə, hansı məhəllədə nə qədər bizim potensial tərəfdarlarımız var. Məsələn, biz əyərləri sabahları Lənkəranda, Şəkidə, Sumqayıtda, Gəncədə, Mingəçevirdə, Qazaxda, başqa bölgələrimizdə miting təyin eləsək həmin bölgələrdə nə qədər adam var bununla iştirak eləməyə. Biz bunu bilməliyik. Bu da yalnız yerlərdəki müxalifətçilərin öhdəsinə düşməməlidir. Artıq xalqımız kütləvi şəkildə buna hazır olmalıdır. Yerlərdən başlayın təşkilatlanmağa. Məhəllələr üzrə, binalar üzrə, blok-blok, küçə-küçə, kənd-bəkənd təşkilatlanın, bir-birinizi tanıyın. Əlbəttə biz görəndə ki, Azərbaycanın regionları hazırdır. Biz Azərbaycanın regionlarında da mitinglər eləyəcəyik və bu qaçılmaz bir mərhələdir. Əli bəy, son zəngimizi də qəbul edək. Buyurun, eşidirək sizi. Axşamınız xeyir olsun, Seyir. Hər vaxtınız xeyir olsun, buyurun. Sizi istəməyə çox şad oldum. Mənim də Əli bəyə bir sualım var. Buyurun, buyurun. Əli bəy, hamı bilir ki, yəni özünü dərk edən insanlar, bu seçkilər namızı bir şovdur. Heç mənə lazım olan bir şeydir. Bağışlayın, biraz səhzanlayam. Buyurun, sadəcə olaraq mən öz haqqımda, yəni günümüz haqqında, Azərbaycan haqqında sadəcə olaraq Əli bəyə bir xahiş edilmək istəyirdim. Bəli. Bu ne, deyilənlərin hamısı, seçki haqqında, bunlar hamısı başa düşən insanlar üçün hamısı aydındır. Mən özümdən götürürəm, 95-ci ildə institutu bitirmişəm, ali təhsilliyə, iqtisadçıyam. Kiçik bir nemsən məşğulam. Və zaman zaman çoxlu problemlər keçmişəm bu neçəyədə, özünüz bilirsiniz ki, Azərbaycanda yaşamaq, biznes qurmaq, ailəyə sahib olmaq, oğul oxutmaq, nəm uşaq böyütmək çox çətindir. Və məni kimi insanlar Azərbaycanda həddindən artıq çoxdur. Kiçik sahibkarlarla məşğul olan insanlar. Xahiş edirəm zaman zaman Əli bəydən bu insanlar haqqında, bunların gələcəyi haqqında öz proqramlarında daha çox danışsın. Bu insanları inandıra bilsin. Bilirsiniz mi, mən işdə çox şeylə üzləşirəm. Hamı məni kimi həqiqətən sizi sevirlər, dəstəkləyirlər. Amma sanki nədənsə qorxurlar. Bu haqda sizin xahiş edilmək istəyirəm, Əli bəy. Təşəkkür edirəm. Çox sağ olun. Çox aktual mövzuya toxundunuz. Xoş sözlərinizə görə təşəkkür edirəm. Aktual sualınıza görə də təşəkkür edirəm. Əziz həmvətənlər, mən hər zaman vurğuluyuram bunu. Bizim ölkəmizdə firavanlıq yalnız həmin o neft pulları, hətta oğurlanan pulların ölkəyə qaytarılması ilə təmin olunmayacaq. Bizim iqtisadi firavanlığımızı iqtisadi azadlıq təmin edəcək. Biz nail olacağıq ki, xalqımızın əl qolu açılsın. Bizim xalqımız çox zirəkdir. Biz təbiətən sərbəst o bazar iqtisadiyyatına meyilliyik. Hətta Sovet dövründə belə azərbaycanlılar imkan tapıb yenə də o xüsusi mülkiyyətlə məşğul idilər. Xırda bizneslə məşğul idilər. Bizim bu üstünlüyümüzdür. Bundan utanmaq lazım deyil. Əksinə meydan vermək lazımdır. Tam əmin ola bilərsiniz, əziz həmvətənlər. O cümlədən kiçik sahibkarlıqla məşğul olan həmvətənlər. Orta təbəqə olmayan ölkədə daimi sabitlik, etibarlı demokratiya, sosial rifah mümkün deyil. Bizim hədəfimiz isə odur. Ona görə də kiçik sahibkarlıq üçün də, bütövrüşdə sahibkarlıq üçün də ən yüksək səviyyədə şərait yaradılacaq. Nədən ibarət şəraitin yaradılmalı? Dövlət orqanları sizə mani olmayacaqlar. Dövlət orqanları sizin köməyinizə çatmağa çalışacaqlar. Sizin şikayətlərinizə dərhal və sürətli baxılacaq. Rüşvət və korrupsiya mexanizmi ilk günlərdən sındırılacaq. Bütün nazir işlərə əli təmiz adamlar rəhbərliyə gələcək. İcra başçıları əli təmiz adamlar olacaq. Rüşvət və korrupsiya ilə bağlı bütün siqnallara operativ reaksiya olacaq. Bütün dövlət satın almaları şəffaf tenderlə həyata keçiriləcək. Heç kimin, heç bir vəzifəli şəxsin özünün, ailə üzvlərinin biznesi olmayacaq. Biznesinə məşğul olmaq
və məmur olmaq bir araya sığmayacaq. Hamının gəlir bəyannaməsi təmin olunacaq və gəlir bəyannaməsindən kənar əmlakın hər bir vəzifəli şəxs izahatını verib lazım gəlsə məsuliyyətini daşımalı olacaq. Bizim əsas hədəflərimizdən biri bu korrupsiya sistemini dağıtmaqdır. Sahibkarların qolundakı o qandalları vurub dağıtmaq, sındırmaqdır. Əl qolumuz açıq olsun. Azərbaycanlılar çörək qazanmaqdan ötürü Sibirin çöllərinə getməməlidir. Həyatları ilə risk etməməlidir. Burada qazandıqlarının 3-də 2-sini rüşvətxor məmurlara yedizdirib 3-də 1-i ilə kifayətlənməməlidir. Azərbaycanın hər bir insanının daha çox qazanmaq haqqı olmalıdır. Daha firavan, daha xoşbəxt yaşamaq haqqı olmalıdır. Hər kəs üçün bu imkan yaradılmalıdır. Maliyyə bazarında çox ciddi rəqabət imkanı yaradılacaq. Ölkənin bank sistemi xarici bankların üzünə açılacaq. Ucuz kredit gələcək, xarici sərmayələr gələcək, yeni texnologiyalar gələcək ölkəyə və vergidəki, gömrükdəki indiki soyğunçuluq aradan qaldırılacaq. Məmur özbaşınalığı aradan qaldırılacaq. Hüquq mühafizə orqanlarının sahibkarlıq fəaliyyətinə müdaxiləsi aradan qaldırılacaq. Mən bunu tam əminliklə sizə deyirəm ki, ölkədə azad bazar iqtisadiyyatını, mülkiyyət hüququna təminatların verilməsini, müstəqil məhkəmə sistemini yaratmaq və Azərbaycanda rifah üçün sahibkarlığın əl qolunu açmaq əsas prioritetlərdən biri olacaq. Tam məsuliyyətlə deyirəm ki, Azərbaycandakı demokratik dəyişikliklərdən ən çox qazanan təbəqə sahibkarlar olacaq. Avropanın qapıları bizim sahibkarların üzünə açılacaq. Biz qısa müddətdə Avropa ilə vizasız gediş-gəlişə nail olacaq. Sərbəst kömrüksüz ticarətə nail olacaq. Və ölkədə dediyim kimi sahibkarlıqla bağlı hər cür imkanlar yaradılacaq. Ona görə də siz çalışın, bu mesajı çatdırın bütün sahibkarlara. Hətta onlar özləri şəxsən bu günləri hansısa səbəblərdən ehtiyatlanırsa, bu prosesdə aktiv olmağa, ətraflarındakı adamlara imkan yaratsınlar. Ölkədəki demokratik dəyişikliyə arxadan işçiləri, qohumları vasitəsilə dəstək versinlər, təbliğat vasitəsilə dəstək versinlər. Ölkənin qolundakı qandallar açılsa, bundan hər birimiz, xüsusilə də sahibkarlar, qazancılı çıxacaqlar. Ölkəmiz çox zəngin, xalqımız çox istedadlıdır. Əgər biz azadlığımıza qovuşsaq, Azərbaycanda sosial rifah dövlətini qurmaq tamamilə realdır və biz bunun üçün hər şey eləyəcəyik. Təşəkkür edirəm sizə. Bizimlə Bakıdan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli idi. Minnətdarıq Əli bəy. Çox sağ olun Sevinç xanım. Sağlıqla qalın, hörmətli tamaşaçılar. Sağ olun.